Deməli, bir daha təkrar edirik ki, Dövlət İmtahan Mərkəzinin imtahanlarının tələfləri çərçivəsində triqonometrik bərabərçilər kursunu öyrənəcək sizinlə. Bütün növ triqonometrik bərabərçiləri öyrənəcək. Amma siz dərs boyu hiss edəcəksiniz ki, qəbul imtahanlarının proqramları çərçivəsində nə qədər tələb olunursa, biz o qədər triqonometrik bərabərçilər keçəcək. Ən sadə triqonometrik bərabərçiləri bunlar hesab eləmək olar. Sinus x böyükdür A, sinus x kiçikdir A, sinus x böyük bərabərdir A və nəhayət sinus x kiçik bərabərdir A, sinusa bağlı olan. Eyni qaydada cosinus x böyükdür A, cosinus x kiçikdir A, cosinus x böyük bərabərdir A, cosinus x kiçik bərabərdir A və tangenslə və kotangenslə də analoji bərabərçilərin hamısına baxacaq. Əvvəl sinus x böyükdür A bərabərçiliyindən başlayaq. Yazın. Konkret misallar üzərində biz çalışacağıq ki, bir çox hallarda biz çalışacağıq ki, əyani olsun. Yəni, ona görə misallara tez-tez müraciət eləyəcək. Yəqin ki, sizin hər biriniz sinus x böyükdür. Məsələn, 1/1000 bərabərsizliyinin həlli haqqında mülahizə irəli sürə bilərsiniz. Məsəl üçün, nə deyə bilərsən, Niyaz? Sinus x böyükdür 1/1000. Boş çoxluq. Tamamilə doğrudur. Nəyə görə, Elnur? Çünki sinus x-in qiyməti heç vaxt 1-dən böyük ola bilməz. Deməli, bu bərabərsinin həlli boş çoxluqdur. Deməli, bu ən sadə triqonometrik bərabərsizlikdir. Sizə belə bir sual vermək istəyirəm. Nə vaxt sinus x böyükdür A bərabərsizliyinin həlli boş çoxluq olar? A-nın hansı qiymətlərində? Bu da maraqlı sualdır. A-nın hansı... Mənfi 1-dən kiçik. A-nın hansı qiymətlərində bu bərabərsizliyinin həlli boş çoxluq olar? A neçə olsa? Məsələn, A 1 olsa nə olar? A 1 olsa? A 1 olsa boş çoxluq olar. A 1-dən azca böyük olsa yenə boş çoxluq olar. Məsələn, sinus x böyükdür 1, boş çoxluqdur. Sinus x böyükdür 1/1000 yazın bura. Mən tutaq ki, 1/1000, yenə də boş çoxluqdur. Deməli, A vahid olsa və vahiddən böyük istənilən ədəd olsa, bu bərabərsinin həlli boş çoxluq olacaq. Bu aydındır məncə, tamamilə aydındır. Bəs belə bir sual. Sinus x böyükdür, bərabərdir bir bərabərsizliyinin həlli haqqında nə deyə bilərsiniz? Bunlar o hallardır ki, bunlara riyaziyyatda trivial hallar deyirlər. Yəni, dərhal qərar vermək olur, asan hallardır. Sinus x böyük bərabərdir bir bərabərsizliyinin həlli haqqında nə deyə bilərsiniz? Bu böyük bərabər bir nə deməkdir? Ya birə bərabər olsun sinus x, ya da birdən böyük. Biz başa düşürük ki, o birdən böyük ola bilməz. Deməli, yerdə nə qaldı? Deməli, sinus x böyük bərabərdir, bir bərabərsizliyini həll eləmək istəsək, biz sinus x bərabərdir, elə bir tənliyini həll eləyərik. İndi növbəti sual, Elnur. Sinus x bərabərdir, bir. Vahid çevrəni gözünüz qarşısında görürsünüz. Vahid çevrədə siz sinus x böyükdür, baxın bura. Sinus, biz bilirik ki, sinus bu çevrə üzərində A, 1-0 nöqtəsindən başlayaraq, ya saha dəqrəbi hərəkətinin əksi istiqamətində, ya da saha dəqrəbi hərəkətinin istiqamətində fırlanan, dövrədən hərəkət edən bir cismin A bucağı qədər döndükdən sonra apsisidir. Sinus x, x bucağı dönəndən sonraki apsisidir. Bizə lazımdır sinus x 1-ə bərabər olsun, elə deyilmi? Sinus ordinat deməkdir. Ordinatıdır, üzr istəyirəm, mən apsi dedim deyəsin. Ordinatıdır. Rəmiz gəl, sinus x bərabərdir 1. Ordinat nə zaman 1-ə bərabər olur? Bura çatanda nə qədər dönmə bucağı eləməlidir? Pi bölə 2 qədər. Sonra nə qədər bəs? Pi bölə 2. Təkcə pi bölə 2 mi? Ay, sağ olun. Üstünə çünki onun dövrü 2 pi-dir, 2 pi-nin misilləri. Deməli, x bərabərdir. Pi bölə 2, üstə gələk 2 pi-k. Beləliklə, sinus x böyük bərabərdir. 1 bərabərsizliyinin həllini tapdıq. Pi bölə 2, üstə gələk 2 pi-k. Aydındır da məncə. Deməli, sinus x böyükdür 1 çox sadə, boş çoxluq. Sinus x böyükdür 1/1000 çox sadə, boş çoxluq. Sinus x böyük bərabərdir 1 olanda da. Öhdəsindən gəlmək çox asandır. Sinus x bərabər 1 tənliyini həll edirik. O da pi bölə 2 plus 2 pi k. İndi yazırsınız, sinus x böyükdür 2/1. Gəlin biz görək və sinus x böyükdür 2/1 bərabərsizliyini necə həll edə bilərik. Sinus x böyükdür 2/1. Biz vahid çevrənin üzərində, bax orada, vahid çevrənin üzərində sinus x-in nə zaman 2/1-dən böyük olduğunu aydınlaşdırmağa sizinlə çalışacaq. Mən götürürəm, müxtəlif rəngli markerlər götürürəm ki, baxın, sinus cismin nə idi burada fırlanan cismin? Ordinatı. Start vəziyyətimiz haraydı, bildiyiniz kimi. Start olaraq bura götürülür. Yəni,
Biz fərz edə bilərik ki, təbiətdə və texnikada belə fırlanma hərəkətlərinə rast gəlinir. Məsəl üçün, kosmonavt yer kürəsinin ətrafında fırlana bilər, ay yerin ətrafında fırlanır. Ümumiyyətlə, texnikada belə hərəkətlər çoxdur, harmonik rəqs hərəkətlər çevrə boyunca, orada önəmli olan məsələ nədir? Hərəkət edən cismin zamanın istənilən anında koordinatlarını tapmaq. Burada da cismin iki koordinatı var. Aks istənə, ordinat. Biz də vahid çevrə qəbul elədik. Bunun radiusunu sizinlə bu barədə danışmışıq trigonometriya bölümünün əvvəllərində ki, vahid qəbul edə bilərik. Beləliklə, bir çevrənin radiusu vahiddir. Cisim burada fırlanır. Bizə lazımdır ki, onun ordinatı 2-də 1-dən böyük olsun. Sinus orada fırlanan cismin nəyini bildirir? Ordinatını. Dönmə bucağı x-dir. Biz tapmalıyıq ki, x dönmə bucağının hansı qiymətlərində cismin ordinatı 2-də 1-dən böyük olar. Gəlin əvvəlcə baxıq görək, ordinat nə zaman 2-də 1-ə bərabər olur. Baxın, 2-də 1 buradır. Ordinatın 2-də 1 olduğu, ordinat oxu üzərində yəni o nöqtəni qeyd eləmişəm ki, onun ordinatı 2-də 1-ə bərabərdir. Buraya yazıram 2-də 1. Baxın, cisim hansı nöqtələrə gəlib çatanda ordinatı 2-də 1 olur? 1, baxın, bu nöqtəyə çatanda, baxın, bu nöqtəyə çatanda ordinat neçə olur? 2-də 1. Bir də ikinci rübdə o fırlanma davam eləyir, gəlir ikinci rübdə bura çatanda onun ordinatı nəyə bərabər olur? 2-də 1-ə. Bax, bu nöqtəyə çatanda. Deməli, iki nöqtəyə çatanda. Bir tam dövrdə, neçə nöqtədə onun ordinatı 2-də 1-ə bərabər olur? Vahid çevrəcə, iki nöqtədə. Bax, bura start vəziyyətidir. Bura həmişə belə hesab edirik ki, biz bir cismin çevrə üzərində hərəkətini o start vəziyyətindən, yəni 1-0 nöqtəsindən hərəkətə başlayır. Sadə qrəbin əksi istiqamətində, hərəkətin əksi istiqamətində bir tam dövr edərkən onun 2 dəfə ordinatı 2-də 1-ə bərabər olur. Bir burada, bir də burada. Biz trigonometrik tənliklərdən bilirik ki, bu dönmə bucağı hansıdır? Baxın, bu dönmə bucağı hansıdır? Neçə dərəcə, yəni neçə radian dönərkən onun ordinatı 2-də 1-ə bərabər olur. Bura hansıdır? Tamamilə doğrudur. Bura pi bölək 6-dır. Sinus pi bölək 6. Deməli, pi bölək 6 qədər dönən kimi cisim o nöqtəsinin ətrafında A-dan başlayaraq bu istiqamətdə pi bölək 6 radian dönən kimi onun ordinatı neçə olur? 2-də 1. Bəs pi bölək 6-dan artıq dönərkən nə baş verir? Onun ordinatında nə dəyişiklik baş verir? Onun ordinatını gəlin 2-də 1 ilə müqayisə eləyək. Burada olsa cisim, onda ordinat 2-də 1-dən böyükdür. Burada olsa ordinat 2-də 1-dən böyükdür. Burada da olsa ordinat 2-də 1-dən böyükdür. Burada da olsa, burada da olsa, burada da, burada da. Bu üzə keçsə, yenə də, yenə də. Burada da olsa ordinat 2-də 1-dən böyükdür. Burada da olsa, burada da olsa, burada da olsa və nəhayət bura çatanda ordinat neçə olur? 2-də 1-ə bərabər. Bəs bizə isə 2-də 1-dən böyük olması lazımdır. Baxın, sinus x böyükdür 2-də 1. Gəlin, baxaq, görək, bəs bu nöqtə, buna gəlib çatmaq üçün cisim nə qədər dönməli idi? Biz bunu da trigonometrik tənlikləri keçərkən bilirik. Bu dönmə bucağı nə qədərdir? Baxın, bu dönmə bucağı nə qədərdir? Bura dərəcə ilə 30 dərəcədir. Bura isə dərəcə ilə neçədir? 150 dərəcədir. Eləmi? 150 dərəcənin sinusu 30 dərəcənin sinusu ilə eynidir. Bura 30 dərəcədir, bura 150-dir. Radianla, bura pi bölək 6-dır. Bura isə pi çıxaq pi bölək 6-dır. Çünki biz bilirik ki, cəmləri 180 dərəcə olan bucaqların sinusları eynidir. Sinus pi bölək 6 ilə sinus pi çıxaq pi bölək 6 eynidir. İndi baxın. Deməli, cisim pi bölək 6 qədər dönsə, onun ordinatı 2-də 1 olacaq. Bizə o lazım deyil. Bizə ordinatı neçədən böyük olmaq lazımdır? 2-də 1-dən böyük olmaq lazımdır. Mən buranın içərisini ağardıram, yəni buranı deşirəm. Bizə ordinatın 2-də 1-dən böyük olmağı lazımdır. Bura çatarkən cismin ordinatı yenə də 2-də 1 olur, elədirmi? Deməli, bizim axtardığımız x bura ola bilməz, bura ola bilməz. Bəs buralar necə ola bilərmi? Baxın görün, bu qövsün üzərinə düşə bilərmi cisim? Əgər cisim burada olsa, onun ordinatı 2-də 1-dən böyük olacaq. Bunu aşkar görürük. Burada olsa, ordinat 2-də 1-dən böyükdür. Burada olsa, böyükdür. Burada olsa, böyükdür. Burada. Deməli, çevrənin bu hissəsində olanda ordinat 2-də 1-dən böyükdür. Bəs bu aşağı hissəyə keçəndə nə dəyişiklik baş verir? Gəlin, baxaq görək. Məsələn, cisim gəlib bu nöqtəyə çatsa, onda onun ordinatını 2-də 1-lə müqayisə etsək, nə qənaətə gələ bilər? Yəlmar, kiçikdir. Burada olsa, kiçikdir. Burada olsa. Deməli, belə maraqlı bir nəticəyə gəlir ki, bu göy hissə var, çevrənin bu göy rənglə işarələnmiş
qövsü üzərinə düşsə cisim, əgər o cisim fırlanma hərəkətində gəlib bura düşsə, o zaman onun ordinatı 2-də 1-dən kiçik olacaq. Amma bura düşsə və bura düşsə ordinat 2-də 1-ə bərabər olacaq. Bizə isə 2-də 1-dən böyük olması lazımdır. Hara düşsə 2-də 1-dən böyük olacaq. Bax bu ştrixlədiyimiz qövsün üzərinə düşsə. Ştrixlənmiş qövsün üzərinə düşəndə cismin ordinatı 2-də 1-dən böyük olur. Və sinüs x 2-də 1-dən böyük bərabərsizliyi doğru olur. Beləliklə, bizim axtardığımız həmən bu dönmə bucağı ki var, bu x, bu dönmə bucağı elə seçilməlidir ki, biz bu qövsün üzərinə düşək. İndi sual, x necə olsa biz bu qövsün üzərinə düşə bilərik, cisim bu qövsün üzərinə düşər, necə olsa? Buraya təşin. X, pi bölə 6-dan böyük olmalıdır, dönmə bucağı. Deməli, bu cisim dönmə bucaqları buradan hesablanır. Bu cismin döndüyü bucaq pi bölə 6-dan çox olmalıdır, amma pi çıxaq pi bölə 6-dan isə kiçik olmalıdır. Beləliklə, bu x-i tapa bilərik. Beləliklə, baxın, x hansı intervalda olacaq? Ədəd oxu çəkirəm, baxın, ədəd oxu üzərində göstərəcəm. Bura 0-dır. Cismin döndüyü bucaq pi bölə 6-dan çox olmalıdır. Bölgü olmalıdır, yəni pi bölə 6-dan bölgü olmalıdır. Amma pi çıxaq pi bölə 6-dan kiçik olmalıdır. Beləliklə axtardığımız x buymuş. Bu intervalda yerləşməlidir. Pi bölə 6, pi çıxaq pi bölə 6. İndi bu bərabərsinin həlli olaraq biz bunu götürsək tam doğru olarmı? Xeyr. Niyə? Çünki bu cisim axı bir tam dövr eləyərkən, bir tam dövrdə, bax, birinci dövrədə bərabərsizliyin, bu bərabərsizliyin həlli bu interval olacaq. Sonra bu ikinci dövrəyə başlayacaq. Baxın, cisim bir tam dövr etdi, sonra ikinci dövrəyə qədəm qoyanda o dönmə bucaqları bizi yenə gətirib bu intervala nə edəcək, salacaq. O ikinci dövrədəki dönmə bucaqlarını necə təyin edə bilərik yanda? Biz nə edə bilərik? Bunun üzərinə 2 pi gələcək. Baxın, ikinci dövrədə necə olacaq? Bu pi bölək 6-dır. Baxın, bir dövr, 2 pi üstə gələk pi bölək 6. Növbəti bucaq belə olacaq. Pi bölək 6 üstə gələk 2 pi. Bəs bu bucaq necə olacaq? İkinci dövrəni deyirəm. Baxın, bax, bu bir dövr, tam dövr, 2 pi üstə gələk pi bölək 6. Bu bucaq növbəti dövrə üçün belə hesablanacaq. Pi bölək 6 üstə gələk 2 pi. Bu olacaq pi çıxaq pi bölək 6 üstə gələk 2 pi. Bu ikinci dövrənin intervalı olacaq. Deməli, bu bərabərsizliyin həlli olan intervallardan biri budur, biri budur. Növbəti intervallar, interval, bunun üzərinə nə qədər gələcəm? 2 pi, belə olacaq pi bölək 6 üstə gələk 2 pi. Buradan hara qədər? Yenə də pi çıxaq pi bölək 6 üstə gələk 2 pi, pi çıxaq pi bölək 6 üstə gələk 2 pi. Bu da olacaq ikinci dövrənin intervalı. Bax, bu da olacaq bu bərabərsizliyin həlli, buradakı x-lərdə olacaq bərabər. Bəs sonra üçüncü intervala qədəm qoyanda biz 2 pi-ni yerinə nə yazacaq? Pi bölək 6 üstə gələk 4 pi, pi çıxaq pi bölək 6 üstə gələk 4 pi. Beləliklə, bu bərabərsizliyin həlli intervallar seriyası olacaq. Çoxlu intervallar, təkcə bir interval yox. Bir interval bu, bir interval bu, bir interval burada, bir interval burada. Nə qədər araları olacaq o intervalların? 2 pi. Və 2 pi qədər qabağa geçsək, yenə bir interval bu tərəfdə olacaq. Aydındır, pi bölək 6 çıxaq 2 pi. Bir interval haradasa bu tərəflərdə olacaq, yerləşəcək. Beləliklə, onda biz bütün bu, bir interval, birinci interval belə oldu. Pi bölək 6, pi çıxaq pi bölək 6. Onda bütün qalan intervalları biz necə yaza bilərik? Pi bölək 6 üstə gələk 2 pi k, pi çıxaq pi bölək 6 üstə gələk 2 pi k. Beləliklə, sinüs x böyükdür, 2 bərabərsizliyinin yekun həllini bura yazıram. Belə interval yaza bilərik. Qəbul imtihanlarında bunu belə yazırlar. Pi bölək 6 üstə gələk 2 pi k, nöqtə vergül. Mən niyə qəsdən pi çıxaq pi bölək 6 yazıram? Az sonra biləcəksiniz. 5 pi bölək 6 özüm yazmıram. Pi çıxaq pi bölək 6 üstə gələk 2 pi k. K-ya 0 versəniz bu intervalı alacaqsınız. Baxın, k-ya 0 versəniz bu interval. Yəni, hansı interval? Birinci dövrədəki interval. K-ya 1 versəniz. Pi bölək 6 üstə gələk 2 pi-dən, pi çıxaq pi bölək 6 üstə gələk 2 pi-yə qədər ikinci dövrədəki interval, sonra üçüncü dövrədəki, dördüncü dövrədəki k-ya mənfi 1 versəniz, əks istiqamətdə fırlanmadan alın, beləliklə bütün bu bərabərsizliyi ödəyən bütün x-lər bu intervallar seriyasının içində öz əksini nə edir? Tapır və bura nöqtə vergül qoyub yazırıq k daxildir z. Yəni, bu bərabərsizliyin həlli bu intervallar seriyasıdır, bu intervalların birləşməsidir. Sadəcə cavabı bu şəkildə qeyd edirlər. Aydındırmı? İndi
İki dəbirin yerində kök hatta 2 bölü 2 olsa, kök hatta 2 bölü 2 olsa, biz pi bölü 6'nın yerine ne yazardık? Pi bölü 4. Burada kök hatta 3 bölü 2 olsa, biz buraya yazardık pi bölü 3. Burada mənfi 2 dəbir olsa, sinüs ne bak mənfi 2 dəbir, burada mənfi pi bölü 6 yazardık vs. Bəs burada ümumiyyətlə A olsa, məsələn 3 dəbir olsa biz ne edərdik? 3 dəbir. Sinüs ne zaman burada 3'te 1 olsaydı da eğer 3'te 1 onda biz burada pi bölü 6 yok ne yazacağız? Artisinüs 3'te 1 bəs onda ümumiyyətlə burada A olsa bax bu bərabərsinin həllini soruşsalar A olsa onda biz ne yazacağız? Baxın fərz eləyək ki bura A'dır artıq mən bunu pozduram bura A yazıram sinüs x böyükdür A onda bura pi bölü 6 yok ne yazacağız artıq bura bax bura pi bölü 6 yok ne olacak o zaman bura arksinusa beləliklə alacağız belə olacak arksinusa Arx sinüs A'dan, bak bunu mən ona göre bayağıdan pi'den, pi bölü 6'ını çıxıb, 5 pi bölü 6'ını yazmırdım uşaqlar. Bura, indi ne yazacağım ben bura? Bura arx sinüs A'dsa, bura olacaq. Pi çıxar, tamamıyla doğrudur. Biz birinci dövrədəki həlli tapdıq. Beləliklə, sinüs x böyükdür, A bərabərsizliyinin həlli belə oldu. Sinüs x böyükdür, A bərabərsizliyinin həlli. Siz deyin, mən yazım indi. Sinüs x böyükdür, A bərabərsizliyinin həlli belə oldu. Arksinus A'dan birinci dövrədəki həll Arksinus A'dan pi çıxaq arksinus A'ya qədər olan bütün x'lər. Bəs bütün həllərini necə yaza bilərik? İkinci dairə. Bütün yəni ədəd oxundakı həlləri. Bu yalnız birinci dairə. Bu sıfırdan 2 pi'ye qədər olan həll oldu. Bunun üzərinə gəlir 2 pi k. Bunun da üzərinə gəlir 2 pi k. Və beləliklə sonsuz sayda bu cür intervallar alırıq. Hər bir interval onun həllidir. Ümumi həll bu intervalların birləşməsidir. Cavab belə göstərilir, K daxildir Z. Bəzi uşaqlar olur ki, bunu mən praktikadan bilirəm, başa düşmür o prosesi və əzbərləyir. Burada aydın olmayan bir şey var. Hər şey aydındır da. Yəni bunu əzbərləmək filan və əzbərləyərək yadda saxlamaq. Çünki birazdan mən sizə sinüs x kiçikdir A'nın həllini deyəcəm. O da buna biraz oxşuyur. Sonra böyük bərabərə kiçik, sonra kosinus x böyükdür A, kiçikdir A, böyük bərabərə kiçik bərabərə, tangens x böyükdür A, kiçikdir A, kotangens x böyükdür A. Siz onların hamısını əzbərləsəz qatıb qarışacaqsınız. Həm də beyniniz açılmayacaq. Yəni mənim istədiyim odur ki, siz mütləq vahid çevrəni bu cür xəyalınızda canlandırmaq. Birinci tam dövrədəki həlli bu cür hiss eləyib, duyub, özünüz yaradasınız, yaradasınız. Sonra istəyirsiniz, sualı cavab verə bilərsiniz. Yazın misal. Təbii ki, sizin qrupa qəbulda heç vaxt düşməz ki, sinüs x böyükdür, kök hatta 2 bölü 2 bərabərsizliyini həll edin. Biraz mürəkkəb forma. Məsələn, mürəkkəb forma nəyə deyirəm? Yazın belə bir. Bərabərsizliyi həll edin. Məsələn, belə. Sinus, indi siz o saat biləcəksiniz ki, bu da nə qədər sadəymiş. Sinus 5 kis. Kosinus 3x, çıxaq, kosinus 5x, mən əvvəl-əvvəl sadə misallardan başlayayım, sinus 3x, böyük bərabərdir, indi mən böyükdür A yazdığım halda həll aydındır. Nihat, böyük bərabər A yazsam onda bu həldə nə dəyişiklik baş verər, böyük bərabər A yazsam, yəni böyük bərabər A, onda bu uclar, baxsan böyük bərabər A yazsaq, onda uclar daxil olacaq, da qapanacaq bizim interval, bu olacaq parçaların seriyası. Açıq intervallar idi, yəni intervallar seriyası idi, indi belə olacaq, oldu mu? Aha, belə, qapalı intervallar olacaq. Siniz 5x, siniz 2x, böyük bərabərdir. 2 hafta 3 bölə 2 bərabərsini həll edin. Zahirən ola bilər ilk baxışdan, yəni trigonometriyanı az çox bildiyiniz üçün siz bilirsiniz ki, hansı düsturdur, bunu xatırlayırsınız. Bu toplama düsturu tamamilə, bu nədir? Siniz 2x, tamamilə 5x. Bunun açılmış vəziyyətidir. Bu yerdə 2 hatta 3 bölü 2. Buradan alırıq sinüs 2. Böyük bərabərdir kök hatta 3 bölü 2. Baxın, bizim həll etdiyimiz sinüs x böyükdür A. X-in yerində nə dayanır? X-in yerində 2x dayanır. A-nın yerində nə dayanır? Kök hatta 3. Biz bax, buranı, bunu xəyalımızda canlandırırıq. Sinüs bu, bu, bax, bu 2x var ha. Bu 2x, bunun argumenti bu 2x. Dəyişən, bu bucaq nə ilə nəyin arasında olmalıdır? Sinüsünə bax, kök hatta 3 bölü 2 olur ama. Pi bölü 3. Deməli, bu olur pi bölü 3-dən. Baxın, pi bölü 3-dən hara? Pi çıxaq, pi bölü 3-ə qədər.
pi çıxaq, pi bölək 3-ə qədər və üzərinə nə gəlirik? Sinusun dövrünü. Niyə? Çünki 2 pikadan bir biz bilirik hansı proses baş verir. Sinusun qiymətləri təkrarlanır deyə həmişə bundan böyük olur. Vəssalam. Belə. Bəzi uşaqların burada tipik səhv nədən ibarətdir? Bəzən uşaqlar 2 pikaları saxlayıb baxın, diqqət edin. Bəzən uşaqlar belə bir səhvə yol verirlər. Bunu həll edirlər. Hər tərəfi 2-yə bölürlər, ikisi tapırlar. Sonra axırda üstünə 2 pika gəlirlər. Bu yanlışdır əlbəttə ki. 2x bəli, bu arada olmalıdır, amma təkcə bu arada yox. Həm də bunların üzərinə 2 pika qədər gələndə alınan aralıqlar da olmalıdır. Bura 2 pikanı başdan gəlmək lazımdır. Sonra hər tərəfi 2-yə bölmək lazımdır. İndi bu nə eləyir? 2-yə bölək. Çünki bizə x lazımdır. 2-yə bölək ki, x-i tapaq. Müsbət ədədə bölmək qaydasını bilir. İşarət dəyişmir. Burada qalır pi bölək 6, plus pika. Plus pika. Burada 5 pi bölək, burada nədir? 2 pi bölək 3. Onu 2-yə böləndə nə qalır? Pi bölək 3. Plus, bunu 2-yə böləndə pika. Beləliklə, bəzən uşaqlar elə bilir, bir interval tapmışıq. Bir parçadır bu. Bu bir parça deyil. K-ya 0 verəndə bu bir dənə parçadır. K-ya 1 verəndə başqa bir parçadır. Burada bilirsiniz nə qədər parça var? Ədəd oxunda qeyd eləsəz fidan. Burada sonsuz sayda parça var. Yəni bunu mən ədəd oxunu çəksəm, bax belə hesab edin ki, pi bölək 6-dan pi bölək 3-ə qədər bir parça. Baxın hələ, pi bölək 6. İstəyirəm bunu da tam duyasınız, yəni nə tapdığınızı biləsiniz. Pi bölək 6, pi bölək 3, bu bir parça. K-ya 1 versəm, bu tərəfdə başqa bir parça. Eyni boyda başqa bir parça. K-ya 2 versəm bu tərəfdə başqa bir parça, K-ya mənfi 1 versəm solda başqa bir parça, beləliklə bu bərabərsin 50 sonsuz sayda belə parçalardan ibarət olacaq. Aydındır, parçalar ailəsindən, külliyyatından ibarət olacaq. Əssalam. Bir misalda yazın, biz keçək sinus 2 kiçikdir A bərabərsizliyinə. Yazırsınız, sinus 2, sinus 3 2, kosinus 3 2, böyükdür. Kök altda 2 bölək 4. Bərabərsizliyini həll edin. Buyurun. Yəqin ki, bu hasil sizə nəyəsə... Aha, bağışlayın. Kosinus 3x. Kosinus 3x. Böyükdür kök altda 2 bölək 4. Yəqin ki, bu hasil sizə nəyəsə xatırladır. Ona görə trigonometrik düsturları, ümumiyyətlə trigonometriyada bu qədər düsturları öyrənmişdir. Bunların hamısını mükəmməl bilmək lazımdır. Hər tərəfi nəyə vuraq? 2-yə. Nə çatmır bizə bir düsturun əmələ gəlməsi üçün yara? Burada bir 2 çatmır. Bunu 2-yə vururam, bunu da 2-yə. Müsbət ədədə vurarkən işarət dəyişmir. Bunu 2-yə vurmaqda bizim məqsədimiz nə idi? Nə üçün 2-yə vururduq? 2-yə vurarkən məlum düsturu alacaq. Bu olacaq 2 qat, bu argumentin 2 qatı, sinus 6x, böyükdür kök altda 2 bölək. Burada da həm şeylə olur, elə ədədlər yazırlar ki, o qəşək buzaqlar yaxşı alınır, rahatlıq olur. Yəni, biz bilirik də bu nə vaxt. İndi baxın, kök altda 2 bölək 2-dən böyük. Vay çevrəni xəyalımızda canlandırırıq. A-nın yerində kök altda 2 bölək 2-dir. Nə olacaq? Nə bax kök altda 2 bölək 2 olurdu? Nə bax? Pi böl 4. Bəs burada nə olacaq? Pi çıx pi bölək. Deməli, pi bölək 4-dən pi çıxaq pi bölək 4-ə qədər olmalıdır. Nə? Bucaq, sinusun altında olan bucaq. Hansı bucaqdır bu? Deməli, bu 6x nə ilə nəyin arasında olmalıdır? 6x böyük olmalıdır pi bölək 4-dən. Kiçik olmalıdır. Pi çıxaq pi bölək 4-dən. Birinci tam dövrə üçün belə olmalıdır. Üstünə nə gəlməliyik? 2 pikanı burada gəlməliyik. Mütləq üstünə burada da üstə gələk 2 pika. Və hər tərəfi 6-ya bölüb məsələni həll edə bilərik. 6-ya bölərkən nə qalacaq burada? Pi bölək 24. Pi bölək 24. Plus pika bölək 3. 2 pikanı 6-ya bölürəm. Kiçikdir x-dən. Baxın x-dən. X-dən. O da kiçikdir. Bu eləyəcək 3 pi bölək 4. 3 pi bölək 4-ü 6-ya böləndə nə qalacaq orada? Pi bölək 8. Tamamilə doğrudur. Pi bölək 8. Üstə gələk 2 pika. Bu da pika bölək 3. Yəni, sizə yenə də vergül nöqtə K daxildir, sizə elə gəlməsin ki, bu bir dənə intervaldan ibarətdir. Burada nə qədər interval var? Burada sonsuz sayda interval, K-ya 0 verəndə bir interval, K-ya 1 verəndə başqa bir interval. Məsələn, mən şagist vaxt elə verəm, yəqin bu bizə dənə intervaldır. Görünür, tam düşünmürmüşük, bəlkə də səhv düşünürəm. Belə idi. Xatırlamıram ki, biz bunu, baxın, bu bir interval K-ya nə verəndə 0. K-ya 1 versəniz, bu tərəfdə başqa bir interval.
K'ya 2 verseniz bu yüzden ayrı bir interval. K'ya mənfi 1 verseniz o yüzden ayrı bir interval. Bak bu cür başa düşmek lazım ki, sizin tapdığınız bu var ha. Bak bu cür intervallar seriyasından ibarətdir. Cavab bir zədənə intervaldan ibarət deyir. Ramzaydındır da. Belə. Keçək sin 8 kiçikdir bərabər sizinlə. Mən istəyirəm ki, sin 8 kiçikdir A'nın həllini artık siz özünüz deyirsiniz. Bak, sin 8 kiçikdir A'nı demək, siniz, mən sizə bir kömək, bir şeyler deyəcəm, bir dəqiqə qulaq alsın. Bəli. İndi tutaq ki, biz sin 8 kiçikdir A bərabərsinliyini həll eləmək istəyirik. Ya da kiçik bərabər, önəmli deyil, orada ciddi fərq yaranmır. Amma istəyirəm əvvəl sadələrə, şifahi cavab verəsiniz. Baxın, sin 8 kiçikdir mənfi 1, nə deyərsiniz? Sin 8 mənfi 1-dən kiçik ola bilərmi? Yox, boş çoxluq. Amma bayaq mən sizə unutmuşam. Sin 8 böyük bərabərdir mənfi 1 olsaydı nə deyərdiniz? Böyükdə bunu deməliydik. Sin 8 böyük bərabərdir mənfi 1 bərabərsinin həll haqqında nə deyərsiniz? Bir düşünün. Sin 8-in qiymətləri onsuz da mənfi 1-dən böyük olur ya da bərabər olur da. Siz 2-sə nə versəniz? Mənfi 1-ə bərabər ola da bilər. Ya da mənfi 1-dən nə olur? Sin 8-in qiymətləri mənfi 1-dən hara qədərdir? Mənfi 1-dən 1-ə qədər. Mən də deyirəm ki, siz 2-sə nə versəniz, sin 8 mənfi 1-dən böyük olar. Siz 2-sə nə verirsiniz, verin, sin 8 mənfi 1-dən böyük olacaq. Elə deyil. Deməli, bunun həlli nə oldu? Bu oldu boş çoxluq. Bəs bunun həlli nə oldu? Hər şey. Bunu R-də yaza bilərik. Mənfi sonsuzluq, müsbət sonsuzluq da yaza bilərik. R bərabər mənfi sonsuzluq, müsbət sonsuzluq da yaza bilərik. Bəs sin x, belə desək, böyükdür mənfi 1. Belə nə deyərsiniz? Bax, bunu istəyirəm bir. Sin x böyükdür mənfi 1. Bayaq böyük bərabər mənfi 1 var idi. Amma indi... Sin x az qala həmişə mənfi 1-dən böyükdür. Amma hərdən bir o mənfi 1-ə də bərabər olur. Neyiniyək ki, bunun həlli çıxsın? Demə, bütün R deyil də, niyə? R yaza bilərəm. Yaza bilərəm burada kimi. Niyə? Niyə R yaza bilmərəm? Çünki bu R-in içində elə x-lər var ki, onda sin x mənfi 1-ə bərabər də olacaq. Mənə isə ondan nə olması lazımdır? Deməli, R-dən nəyi atmalıyam onda mən? R-dən çıxmalıyam nəyi? Ay, sağ olun. Sinus nə vaxt mənfi 1-ə bərabər olur, onu çıxmalıyam. Burada bərabər mənfi 1 yoxdur. Bərabər mənfi 1 yoxdur. Amma R-in içində elə x-lər var ki, sin x mənfi 1-ə bərabər də olur axı. Deməli, R-dən nələri atmalıyam? R-dən nəyi atmalıyam? O x-ləri atmalıyam ki, sin x nəyə bərabər olur? Mənfi 1-ə bərabər olur. Sin x nə vaxt mənfi 1-ə bərabər olur? Sinus cismin nə idi? Ordinatı. Baxın, o burada mənfi 1-ə bərabər olur. Bax, burada. Bura çatanda. Bu hansı dönmə bucağıdır? Həm belə desək, mənfi 1-2, belə desək ama 3-1. Amma biz hansını götürürük? Baladan. Deməli, x nəyə bərabər olanda? Mənfi 1-2. Elə? Mənfi riyaziyyatda bu balaca qiymət götürülür. Yəni, daha tez buranı çatmaq üçün mənfi pi bölə 2 qədər dönmə icra eləmək lazımdır. Amma bu istiqamətdə gəlmək üçün 3 pi bölə 2 qədər dönmə. Deməli, x bərabərdir mənfi pi bölə 2 olduqda sinus nəyə bərabər olur? Mənfi 1-ə. Təkcə burada mı? Bir də üzərinə 2 pi ka, 2 pi ka. Deməli, R-in içindən biz bu x-ləri atmalıyıq. Bax, harada ki, sinus nəyə bərabər olur? Mənfi 1-ə. Çünki mənə sinusun mənfi 1-dən nə olmağı lazımdır? Böyük. Baxın, R çıxaq, nə yazmalıyam onda? Mənfi pi bölə 2, üstə gələk 2 pi k, nöqtə vergül k daxildir zət. Burada yer olmadığı üçün mən yazmalıyam. Bəzən də belə yazırlar. X fərqlidir mənfi pi bölə 2 plus 2 pi k. Doğrudur mu Ramiz belə? X fərqlidir mənfi pi bölə 2, üstə gələk 2 pi k. Doğrudur mu? Çünki x mənfi pi bölə 2 plus 2 pi k-ya bərabər olsaydı, bu mənfi 1 olardı. Bizə də mənfi 1-dən böyük olmalı. Deməli, x bundan fərqli olmalıdır. R çıxaq bu və yaxud da x fərqlidir bu. Aydındır da. Beləliklə, sin x kiçikdir mənfi 1-in həlli nə oldu? Boş çoxluq. Bəs sin x kiçikdir mənfi 2-nin həlli nə deyə bilərsiniz? Sin x mənfi 2-dən kiçik ola bilərmi? Bir düşünün, görün. Yox. Sinus mənfi 1-dən 1-in arasında boş çoxluq. Bu da boş çoxluq. Bəs sinus x kiçikdir, mənfi 1 tam, tutaq ki, 10.000-də 1. İndi nə deyərsiniz bu bərabərsinin həlli haqqında? Bu da boş çoxluqdur, tamamilə doğrudur. Çünki sinus x ondan da kiçik ola bilməz. Bəs sinus x kiçik bərabər 1 desələr, onda nə deyərsiniz? Kiçik bərabər 1. Kiçik bərabər 1. Kiçik bərabər 1.
Her şey. Çünkü sinüs hemşe birden ya kiçiktir ya da bire beraberdir. Bunun halde her şeydir. Ve sinüs kiçiktir beraberdir 1.5. Her şey. Sinüs kiçiktir 1.5. Her şey. Sinüs kiçiktir 1. Tutak ki mesela için belə 1. Yine de her şey. Bəs maraqlı olan bunlar, deməli bunlar çox sadələrdir. Bu sadə, bu tipdə olan sadə bərabərsizlər deyirəm. İndi sin 8 kiçikdir 2-dədir. İndi yazırsanız sin 8 kiçikdir 2-dədir bərabərsizdir. Baxın. Zaman vahid çevrəyə tam diqqət yönəldək. Sin 8 2-də 1-ə bərabər olduğu olanları yazıram. Bura bayaqçıdır deyə elə həmin ki 2-də 1-dir. Bu 2-də 1 qalıb yerində 2-də 1. Bu 2-də 1 olanda bu neçə olmuşdu bu bucaq? Biz bu arx sinüs yazdığım bucaq. Pi bölək neçə? 6. Bəs bu bucaq neçə olmuşdu? Pi çıxılsın, pi bölək 6. Əla. Pi çıxaq, pi bölək 6. Bax, bu bucaq bir. İndi baxın, diqqət edin. Sinusun x-in içərində kiçik olması lazımdır. Bunun üçün cisim burada ola bilərmi? Bu burada ola bilərmi? Burada olsaydı sinüs x 2 dərəcədən nə olurdu? Bizə hansı intervalda olması lazımdır? Baxın, bax bu göyləşdirdiklədiyim qövs var ha. Bax bu qövsün üzərinə düşsə, əgər bu qövsün üzərinə düşsə, deməli burada fırlanan cisim bu qövsün üzərinə düşsə, baxın bura gəlir. Bax düz bura gəlir. Bu qövsün üzərinə düşsə, o zaman dönmə bucağı elə seçilsə ki, o bucaq qədər dönəndə cisim gəlib bu göy qövsün üzərinə düşsün. O zaman həmin bucağın sinusu 2-də 1-dən nə olacaq? Kiçik olacaq. İndi istəyirəm ki, çox istəyirəm ki, sizin özünüz yaradasınız, nastartdır. Mən sizə kömək edəcəm. Burada bir vacib məsələ deyəcəm sizə. Çox vacib bir məsələ. Həmişə uşaqların beynində bu qarşılıq yaradır, ziddiyyət yaradır. Baxın, mən buradan başlayıram, bir tanrı dövr edirəm. Neçə dərəcə fırlandım? 360. Bəs baxın, indi birazdan fırlanıram. Neçə dərəcə? 150 dərəcə. Bu istiqamətdə 150 dərəcə fırlansam, gəlib çatıram B nöqtəsinə. Bəs əgər bu istiqamətdə 150 dərəcə fırlanıb B nöqtəsinə çatıramsa, buradan A nöqtəsindən bu istiqamətdə fırlananda neçə dərəcə fırlanmalıyam ki, gələn B nöqtəsinə çatam? Çox vacibdir bunu ayırd etməyiniz. Bu istiqamətdə 150 dərəcə fırlandımsa, bu istiqamətdə döndüyüm bucaq nəyə bərabər olacaq? 360-dan nə çıxırıq? 150 nə qədər qalır? Bu bucaq neçə dərəcə olur? Triqonometriyadan danışırıq. Mənfi, tamamilə doğrudur. Onda bu bucaq neçə olur? Bu istiqamətdə bu bucaq olur mənfi 210 dərəcə. Baxın, nə maraqlıdır. Bizim uşaqlara, məsələn, biz deyəndə ki, bura 150 dərəcədir. Bu cür gəlib deyirlər, neçədir? Deyir, yenə 150 dərəcə deyirlər. Bu 150 dərəcə olmadı da. Amma düzdür, biz eyni nöqtəyə gəldik. O problem niyə yaranır? Biz eyni nöqtəyə gəldik deyə. Bayaq 150 dərəcə dönüş gəldik bura. Daha indi bu deyil ki, biz yenə 150 dərəcə dönüş gəldik. İndi neçə dərəcə dönüş gəldik? Mənfi 210 dərəcə dönüş gəldik bura. Bunu bilmək olar da. Necə tapdınız siz? 360-dan 150-ni çıxdınız. Qaldı 200. Yəni, mənfi götürdünüz. Çünki biz sahə əqrəbinin istiqamətində, hərəkət istiqamətində dönməni icra elədi. Ona görə buna nə dedik? Mənfi. Məsələn, belə 90 dərəcə döndüm, gəldim, çıxdım C nöqtəsinə. Belə neçə dərəcə dönürəm, gəlirəm, çıxıram həmin nöqtəyə? 200, mənfi 270, əla. İndi diqqət. Biz elə bir x tapmalıyıq ki, həmin x bucağı qədər dönəndə göy qövsün üzərinə düşək. Başlayaq startdan, hərəkət startdan başlayır. Sahə əqrəbinin hərəkətinin əks istiqamətində haradan gəlib dayanmalıyam? Pi bölək 6-da stop. Bura keçə bilmərəm. Niyə bura keçə bilmirəm? Çünki bura keçsəm, onda sin 6 nədən böyük olacaq? Sin 6 2-də 1-dən nə olacaq? Böyük. Deməli, mən bura keçə bilmərəm. Bax, buradan başlayıb dönməni icra eləyirəm sahə əqrəb hərəkətinin əks istiqamətində. Harada stop eləməliyəm? Pi bölək 6-da. Deməli, ədəd oxu çəkirəm. Mən bu bərabərsizliyin həllini istəyirəm sizin köməkliyinizlə yazaq. Baxın, diqqət edin. İndi siz yazacaqsınız. Sıfırdan başladım. Haradan gəldim, çıxdım sağ istiqamətdə, müsbət istiqamətdə. Hara qədər? Pi bölək 6-da stop. Pi bölək 6-da stop. Ta irəli gedə? Bilmərəm. Baxın, irəli geçsəm, mən çevrənin elə bir nöqtələrinə gəlib çıxacam ki, həmin nöqtədə cismin ordinatı 2-də 1-dən böyük olur. Mənə isə sinüs x-in 2-də 1-dən kiçik olmağı lazımdır. Onda burada stop edirəm və bu dəfə hansı istiqamətdə başlayıram getməyə? Sahə əqrəbinin əks istiqamətində. Gəlirəm, baxın,
Deməli bunlar həll olacaq. Sadə qrəbin əks istiqamətində gəlirəm, mənfi ki belə hikayət çatıram, olar. Gəlirəm mənfi 100 dərəcə, mənfi nə, gəldim mənfi 180 dərəcə, mənfi pi, bu da olar, eləmi? Gəldim burada dayanmalıyam. İndi istəyirəm siz deyəsiniz. Bax, bu bucaq, bu istiqamətdə bəlli idi neçə idi. Bu istiqamətdə, mən bunu yaxına yazım. Bura pi çıxaq neçə idi? Pi bölək 6. Bəs bu istiqamətdə nə olacaq indi bu bucaq? Bax, bu istiqamət. Bu necə biləcək indi? Mənfi olacaq o bucaq. Haradan gələcəm bu istiqamətdə? Bax, bu istiqamətdə harada gəlib dayanacam? Bax, o intervalın uzunu da desəniz, bu interval olacaq bu bərabərsizliyin həlli. Aydındır mı? Aydındır mı? Buyurun. Nə olacaq o? Bura neçə idi? Pi çıxaq pi bölək 6. Neçə radian eləyir bu? 5 pi bölək 6. 5 pi bölək 6. Elədir? 5 pi bölək 6. Bura nə qədərdi? Bura nə qədər olur? Bu üç bucaqlar eynidir. Bura pi bölək 6-dirsə, bura nə qədərdir? Pi bölək 6. Buraca neçə radiandır? Bax, buradan, startdan, bura qədər. Mənfi pi. Mənfi pi-nin üzərinə bir də mənfi bucaq gəlməliyəm. Onda bu necə olacaq? Mənfi pi, üstə gələk, bax, bu bucaq. Bax, bu bucağı gəlməliyəm. Bu bucaq isə, bunlar eynidir. Bura nə qədər idi? Pi bölək 6. Onda bura nə qədərdir? Mənfi pi-nin üzərinə nə gəlməliyəm indi? Mənfi pi, pi bölək 6 yox Ramiz. Niyə? Çünki mən hansı istiqamətdə hərəkət edirəm? Dərəciyə çevirin, mənfi 180 dərəcə. Üzərinə də nə qədər gəlməliyəm əlavə? Mənfi 30 dərəcə. Eləsin, mənfi 210. Amma mənfi 180, 30 gəlsəm, mənfi 150 olar, o mənə üçüncü rübatlar. Amma mən ləli getməliyəm. Mənfi pi, üstə gələk, mənfi pi bölək neçə? Deməli, bu intervalın sonucu belə oldu. Mənfi pi çıxaq pi bölək 6. Belə yazdım, mənfi pi çıxaq. Beləliklə, sinus x kiçikdir 2-də 1. Necə yadda saxlayaq? Sinus x kiçikdir 2-də 1-i. Belə, bunları bozuram. Çünki bu bucaq bizə artıq bu istiqamətdə lazım olan bucaq idi. Sinus x-in 2-də 1-dən kiçik olması üçün dönmə bucağı necə olmalıdır? Elə olmalıdır ki, biz bu göy intervala düşək. Startdan başlayaraq bu istiqamətdə hara qədər gedə bilirik? Pi bölək 6-ya qədər. Bu istiqamətdə isə mənfi pi, üstə gələk mənfi pi bölək 6. Yəni, mənfi pi çıxaq pi bölək 6-ya qədər. Beləliklə, bir tam dövrdə, yəni bir tam dövrü mən necə icra edirəm? Yəni, biz bir tam dövrdə, o bərabərsizliyin həlli nə olacaq? Bir tam dövrdə. Yəni, uzunluğu 2 pi olan parçada bizim bu bərabərsizliyin həlli necə olacaq? Deyə bilərsinizmi? Mənfi pi çıxaq, bir bölək 6, bir bölək 6 qədər. Təkcə bu interval mı, Ramiz? Uzlarına nə gələcək? 2 pika. Deməli, bu, mən də burada üstə gələk 2 pika yazmıram, çünki bura 0 qoymuşam. İndi 0 pozuram, indi yazıram 2 pika. 2 pika, 2 pika. K-ya 0 verəndə ilk interval alacaq. K-ya 1 verəndə növbəti intervallar serial beləliklə sonsuz sayda intervallar olacaq. Aydındır mı? İndi sinus x kiçikdir. 2-də 1 yox, 3-də 1 olsaydı. Burada 3-də 1 olsaydı. Biz bura nə yazacaqdıq? Arksinus 3-də 1. Bura nə yazacaqdıq? Mənfi pi çıxaq arksinus 3-də. Bəs burada A olsa o zaman nə olacaq? Burada A olsa. Burada olacaq. Deməli, arksinusdan intervalda nə olacaq? Buradan bura qədər mənfi pi və bu bucağla bu eyni olduğuna görə biz bunu əsaslandırmışıq trigonometrik tənliklərdə ki, bu bucaqlar bərabərdir deyə bu bucaqlar da bərabərdir. Olacaq mənfi pi, üstə gələk mənfi arksinusa. Mən onu belə yazıram, mənfi arksinusa. Beləliklə, haradan başlayıb, harada qutaraq. İntervalın sol ucu nədir, sağ ucu nədir? Bu, sol ucudur intervalı. Çünki sıfırdan mənfi istiqamətə gedirik, belə olacaq. Mənfi pi, burada A olsa əgər, sinus x kiçikdir A olsa, nə olacaq? Mənfi pi çıxaq arksinusa, bax bu intervalın sol ucudur, mənfi pi çıxaq arksinusa. Burada nə olacaq bəs? Arksinusa. Və üstlərinə də nə gələcək uşaqlar? 2 pika, 2 pika. Beləliklə, sinus x kiçikdir A bərabərsizliyinin həllini aşkar etdik.
Sinüs X A'dan büyük olan da cisim burada olmalıydı. A'dan küçük olan da burada olmalıydı. Çok sade ve aydın. Başa düşüldü mü her şey? Bir daha təkrar edirəm. Bəzən uşaqlar bunu əzbərləyirlər. Əzbərləyirlər. Mən indi bunu pozuram. Və istəyirəm ki, siz bunu görmədən, da bunu da pozuram. Mən indi istəyirəm ki, siz vahid çevrəni xəyalınızda canlandıraraq, baxın, vahid çevrəni xəyalınızda canlandıraraq, özünüz bunu yaradasınız. Orada baxmadan, mən bunları da pozuram buradan, bunları da pozuram, bunu da pozuram, belə. Beləliklə, sinüs x böyükdür a, böyük bərabər hələ qaldı. Beləliklə, bizim yekun olaraq öyrəndiyimiz sinüs x böyükdür a bərabərsinin həlli. Ramiz, xəyalında bax, vahid çevrə qarşında var a, bizə a-dan böyük olması lazımdır. Hara düşməlidir, deməli, cisim, sinus A'dan böyük olsun. Qara hissəyə. Vahid çevrənin qara qövsünün üzərinə, əla, qara qövsünün üzərinə. Qara qövsünün üzərinə düşmək üçün ömür bucağı necə olmalıdır? Bax, özün yaratmadı, özün yaratmadı. Bilmək istəyirəm, görürüm. Bax, buradan başlayaraq dönürük, gəlb düşməliyik bu qara qövsünün üzərinə. Buyurunuz. Sinus X böyükdür A, özün yarat. Hardan hara qədər olmalıdır dönmə bucağı? Bura hansıdır? Bura A'dırsa, bura hansı bucaqdır? Əla, arc sinusa, tamam. Arc sinusa, bəs bura nədir? Orada pitch, arc sinusa. Tamamilə doğrudur. Buradan pitch çıxar, arc sinusa. Beləliklə, bunda bu bərabərsinin həlli nə oldu? Demən yazdım, sinus x böyükdür A. Şimdə tərcədə, pitch, arc sinus. A'dan. Arc sinusa, sonra pitch, arc sinusa. Orada da sizə gəlir 2 pika. A'ya qədər, da, A'ya qədər. Üstə gələk, 2 pika. Və üstə gələk 2 pika. Elnur, sinus x kiçikdir A. Əgər sinus cismin ordinatıdır, cismin ordinatının A'dan kiçik olmağını istəyiriksə, dönmə bucağı x-i elə seçməliyik ki, cism hansı qövsün üzərinə düşsün? İndi bunu deyə bilərsənmi? Cism hansı qövsün üzərinə düşsün burada? Hansı qövsün üzərinə düşsə, sinus x A'dan göy qövsün, tamamilə doğrudur. Cismin göy qövsün üzərinə start vəziyyətindən başlayaraq düşməsi üçün onun döndüyü bucaq hansı intervalda olmalıdır? Sol tərəfdən gedirik də. Buradan başlayırıq, gəlib burada da. Sağ istiqamətlərdə dayanmalıyıq, sağda. Bu istiqamətdə gedəndə. Sıfırdan sağda. Arksinusada dayanmalıyıq. Bəs əks istiqamətdə, bax, bucağın mənfi olduğu istiqamətdə gedirəm, gedirəm. Buradan çatdım, hansı bucaq oldu? Mənfi pi, sonra dayanmayıb getməliyəm, əlavə də bu qədər. Bu hansı bucaq olacaq o zaman? Bu istiqamətdə hesablasaq. Üstünə gələk mənfi arksinusa. Həlli nə oldu? Sinus x kiçikdir A. Mənfi pi çıxılsın arc sinus A'dan. Hara qədər? Niyə mən burada yer saxladım? İndi deyə bilərsənmi? 2 pikalar üçün yer saxladım. Plus 2 pika, plus 2 pika. Beləliklə, bu bərabərin həlli oldu bu intervallar seriyası. Bəs böyük bərabər olsa qapalı. Böyük kiçik bölü, okey, qapanır. Oldu, çox gözəl. Yazırsınız, bərabərsizliyi həll edin. Mən indi istəyirəm, biz buna aid bərabərsizlik verim, amma sonra sürətlə, o kosinusu sürətlə deyəcəm. Çünki artıq vahid çevrədə bunu duydunuzsa, o birlər rahat olacaqsınız. Yazırsınız, sinus x bölü 2, vurulsun kosinus x bölü 2, kiçik bərabərdir, kök hatta 3 bölü 4 bərabərsizliyini həll edin. Görün, hər tərəfi 2-yə bırak ki, düstür çıxsın. 2-yə bırak. İşarət dəyişmir, səbəb aydındır. Müsbət ədədə vurmuş. Nə aldıq buradan? Bu hansı düsturdur məşhur fidan? 2 qat bucağın sinusu düsturu alındı da. Bu neçə eləyir? Neçə? X bölü 4. Fidan sinus x bölü 4 deyir. Fidan, sən x bölü 2-ni 2-yə vurmalısan, sən 2-yə bölürsən, tərsini edirsən. Bu bucaq, bax, bax, Fidan, 2 sinus alfa, kosinus alfa, bu nəyə bərabər idi? Sinus 2 alfa, yəni 2 qatına, alfanın 2 qatına. Alfanın yerində nə dayanır? X bölü 2-nin 2 qatı nəsə edir? Sinus x alırıq ki, sinus x, kiçik bərabərdir, kök hatta 3 bölü 2. Bir daha təkrar edirəm. Mən belə bərabərsizlərin həllini əzbərləmirəm. Vahid çevrəni xəyalımda canlandırıram. Hesab edirəm ki, sinus 3-də, kök hatta 3 bölü 2-dən kiçikdir. Bax, belə bir intervala düşməliyəm bura. Deməli, sağda burada dayanmalıyam, solda da bu tərəfdə dayanmalıyam. Baxın, burada dayanmalıyam. Necə olur? X
Sitir nədən? Sitir bərabərdir. Nə vaxt kökatda 3 bölə 2 olur? Kökatda 3 bölə 2. Pi bölə 3. Bəs bu tərəfdən nə yazacaq indi? Mənfi pi çıx. Mənfi pi çıxılsın pi bölə 3. Uzlarına gəlir 2 pi k. Tamamilə doğrudur. Burada 2 pi k. Bərabərsizlik həllini tapdı. Və salam. Belə. İndi mən sizə nisbətən mürəkkəb olan bir bərabərsizlik verəcəm. Kitabdan bir dənəsini mənə deyəcəm. Kvadratik bərabərsizliyə gələn bərabərsizlik verəcəm. Var. Kvadratik bərabərsizlik. Yəni, kvadratik bərabərsizliyə gələn trigonometrik bərabərsizlik. Siz mütləq onları həll eləməyə bacarmalısınız və orada çox incə nüanslar var. İstəyirəm o incə nüansları biləsiniz. Amma istəyirəm oradan deyəsiniz ki, ədəmlər diskriminant filan normal olsun. Başlayaq. Yazın bərabərsizlik. De. Sinus kvadrat x. Sıx 3 sinus x. Sıx 4 bərabərsizlik. Bərabər 0 eləməyək də. İndi belə eləyək biz. İki hala baxacaq. Bir dəfə kiçik bərabər 0 bərabərsizliyini həll eləyək. Bir dəfə böyük bərabər 0. Mən istəyirəm ki, o fərqi hiss eləyəsiniz. Başlayaq. Bu trigonometrik tənlik deyil və bərabərsizlikdir. Amma bunların yanında bu mürəkkəbdir. Bunlar ən sadə trigonometrik bərabərsizliklər sayılır. Bu nisbətən mürəkkəb sayıla bilər. Biz sin x-i t ilə əvəz edirik. Mütləq belə də edin. Sin x bərabər t əvəz edin. Onda nə alacaqsınız? Baxın. Sin x bərabər t əvəz edək. Olur belə. T kvadrat. Çıxaq 3t. Çıxaq 4. Kiçik bərabərdir 0. Biz bərabərsizliyi çox sadə eləyə bilirik. Uyğun kvadrat tənliyin köklərinin sıfırları tapırıq tez burada. Köklərini tapırıq. Neçə olur? Neçə olur uşaqlar köklər? Mənfi 1. Aysan, mənfi 1. Ədəd oxunda mənfi 1-i qeyd edirik. O birisi də Viet teoreminə görə olur. Neçə? Mənfi 1, 4. Mənfi 1, 4 mü? Dəqiq. Mənfi 1, 4. Mənfi 1, 4 oldu. 4-ü də içi dolu qeyd edirəm. Niyə? Çünki mənfi 1 və 4 hər ikisi bu bərabərsinə əllidir. İntervallar üsuluna görə diqqət edin indi. Bu intervalları ayırırıq. Bu bərabərsinə əlli ya aradakı interval olur, ya qıraqdakı intervallar. Kvadratiklərdən bir şey olur. Hansı olur? Sıfır qoyuram buradan, yoxlayıram, ödüyür. Deməli, bu aradır. Bu nə deməkdir? Deməli, T bu arada olmalıdır. T-nin bu arada olması nə anlama gəlir? Baxın, bu deməkdir ki, mənfi 1 kiçik bərabərdir T-dən, o da kiçik bərabərdir nədən? 4-dən. Bu isə o deməkdir ki, T 2 şərt ödüyür, diqqət edin. Hər 2 şərt ödüyür. T böyük bərabərdir, mənfi 1 şərtini də ödəməlidir. Həm də hansı şərti ödəməlidir? Kiçik bərabərdir 4. Hər 2 şərti ödəyən T-ni axtaranda biz buna deyirik, bərabərsizliklər sistemi. Bərabərsizliklər sistem əmələ gətirir. T bu bərabərsizliklər sisteminin həllidir. Bunu yazandan sonra çevirib buna ekvivalent yazılış forması olaraq bərabərsizliklər sistemini yazırıq. Oldu mu? İndi T-nin yerinə nə yazacağıq? Baxın. Çox rahat bax, sin x-dən T ilə nəyə əvəz etmiş, nə işarə etmişdik? Yazırsınız, sin x böyük bərabərdir mənfi 1. Baxın, böyük bərabərdir mənfi 1. X, sin x həm də kiçik bərabərdir 4-dən. Yəni, bizim axtardığımız x hər iki şərti ödəməlidir. Biz elə x axtardıq ki, həm bunu ödəsin, həm də bunu. Yekun olaraq bunların həllərinin kəsişməsini götürəcək. Sin x böyük bərabər mənfi 1-i hansı ədədlər ödəyir? Böyük bərabər mənfi 1. İstənilən. Bəs kiçik bərabər 4-ü hansı ədədlər? Bunun da həlli mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Bunun da həlli mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Və kəsişmə nə oldu? Mənfi sonsuzluq cavab x daxildir r. Bəzi uşaqlar x bərabərdir r zadı yazırlar. Bunlar yanlışdır, belə şeylər yazmayın, ayıbdır. X daxildir r. X daxildir çoxluğa, x çoxluğa bərabər ola bilməz. Beləliklə, mənfi sonsuzluq, cavab nə oldu? Cavab belə də götürə bilərik. Mənfi sonsuzluq, müsbət sonsuzluq. Amma mən istəyirdim eləsin, deyək ki, belə olmasın. Yazın, mən özümdən birini deyəcəm sizə. Yazırsınız. Deməli, belə. Sinus kvadrat x. Mən eləsin, deyim ki, köklər olsun, məsəl üçün, 2-də 1 və 1. 2-də 1 və 1, onda bu belə olacaq. X çıxaq 1, X çıxaq 2-də 1. Belə, sinus kvadrat x çıxaq. Tələsməyin, hələ yazmayın. 1 tamamda 5 sinus x. Üstə gələk 2-də 1. İndi mən hər tərəfi də vuracam 2-yə. Beləliklə, 2 sinus kvadrat x çıxaq 3 sinus x. Üstə gələk 1, kiçikdir 0. Bərabərsizliyi həll edin.
bərabərsini həll edin. Birazdan onun böyükdür 0 variantına da baxacaq. Yenə də sinus x-i nə ilə əvəz eləyirik uşaqlar? Sinus x bərabər t. Tez. Bu hissələr bizim üçün aydındır. Ona görə sürətlə yazaq. 2t kvadrat çıxaq. 3t üstə gələk 1, 2t 0. Oldu mu? Sonra bu bərabərsinin həlli, mən də özüm yazdığım üçün bilirəm ki, t 1, 1-dir, 1-i 2-də 1-dir. 1 və 2-də 1-i qeyd edirəm. 2-də 1, 2-də 1 və 1. Ya ara, ya qıraqlar. İndi baxın, məsələn, 0-ı qoyaq, 0 ödəyirmi bunu? 0 qıraqdadır, 0 ödəyirmi? 0-ı buradan qoyuram, bunu ödəyirmi 0? Ödəmir. Deməli, qıraqlar deyil, aralıqdır. Yəni, bunun həlli 2-də 1-dən ara qədərdir, 1-ə qədər. Deməli, T hansı şərt ödəməlidir? 2-də 1-dən böyük, vahiddən də kiçikdir. İndi buna uyğun ekvivalent yazılış nə olacaq, Ramiz? Ekvivalent yazılış buna. Bax, buna uyğun. T2 şərt, sistem tamamilə doğrudur. Bax, belə kiçikdir, 0 olduğu halda çox vaxt sistem olur. Sistem də bu aydındır, da bu sistemdir. Bu nə? T2-də 1-dən böyükdür, T1-dən kiçikdir. Belə. İndi T-nin yerinə nə yazacaqsınız? Sinus x. Artıq bunları poza bilərəm. Onda qalacaq belə. Sinus x böyükdür 2-də 1-dən və sinus x kiçikdir, sinus x kiçikdir 1-dən. Belə. Oldu mu? İndi sinus x böyükdür 2-də 1 bərabərsini biz bayaqdan sizinlə həll edirdik. Hansı aralıqdır sinus x böyükdür 2-də 1-in həlli? Diqqət edin. Bu maraqlı misaldır. 2-də 1-dən böyükdür, amma 1 ola bilməz. Onda sizcə nə olacaq bunun həlli? Baban, sizlə bunu siz yaradasınız. Bura elə 2-də 1-dir. Çox yaxşı da olub ki, burada 2-də 1-i saxlamışıq. Bura pi bölək 6 idi. Xatırladım ki, bura pi bölək 6 idi. Bura pi çıx pi bölək 6-dır. Əlbəttə, mən bunu qəsdən bu formasını qoruyub saxlayıram. 5 pi bölək 6 yazmıram. Amma sin x 2-də 1-dən böyükdür. Amma 1-dən isə kiçikdir. 1 ola bilməz. Deməli, o cisim bura düşə bilər. Amma bu nöqtəyə düşə bilməz. Onda nə interval yaza bilərsiniz sizcə? Baxın, sin x 2-də 1-dən böyükdür. Amma 1-dən kiçikdir. Baxın, 1-dən kiçikdir. Çox gözəl bir bərabərsizlik almışıq. İndi, əgər o 1-dən kiçik olmasaydı, yalnız 2-də 1-dən böyük olsaydı, biz yazacaqdıq pi bölək 6-dan ara qədər, pi çıxaq pi bölək 6-ya. Bəs indi nə yazaq? Amma o 1 ola bilməz. O 1. Necə yazaq onlar? Bax, bu 1 ola, pi bölək 6-dan ara qədər, pi bölək 2-ə qədər, 1-də pi bölək 2-dən? Ay, sağ olun. Belə yaza bilərik. Bax, bunda, onda bunların həllini necə yazacaq? Baxın, x daxildir. Pi bölək 6-dan, pi bölək 2-yə qədər birləşmə, pi bölək 2-dən ara qədər, 5 pi bölək 6-ya qədər. Amma bunların hamısında uzlarına nə gələcək? 2 pi qalar. Pi bölək 6 üstə gələk 2 pi qa, pi bölək 2 üstə gələk 2 pi qadan birləşmə, pi bölək 2 üstə gələk 2 pi qadan, 5 pi bölək 6 üstə gələk 2 pi qaya qədər. Bax, belə. Belə maraqlı nüanslar olur. Hələ burada kaş bu birin yerində tutaq ki, kökatda 3 bölək 2 filan olardı. Onda siz hiss eləyəcəkdiniz ki, məsələn, belə olsaydı, diqqət edin indi. Mən istəyirəm ki, bu aydın oldu da məncə. Bəs belə olsaydı, sinus x böyükdür 2-də 1, sinus x kiçikdir, kökatda 3 bölək 2. Vahid çevrədə bu hansı interval demək olardı? Bax, mən istəyirəm, gəlin biz buna da baxaq və sonra bundan da sinusu qapadaq. 2-də 1-dən böyük, nədən kiçik? Nədən kiçikdir? Kökdə 3 bölək 2. İndi diqqət edin, kökdə 3 bölək 2 buradadır. Bura 2-də 1-dir. Baxın, bura 2-də 1-dir. 2-də 1-i yazıram. Kökatda 3 bölək 2 ondan böyükdür. Bura kökatda 3 bölək 2-dir. Bunu pozum, mani olmasın bunlar bizə. Bura kökatda 3 bölək 2-dir. 2-də 1-dən böyük, kökatda 3 bölək 2-dən kiçik. Sinusun burada olmağı lazımdır. Onda bilirsiniz hansı interval olur cavab. Bax, bu qırmızı interval. Bunlar da bacarmaqlar. Azərbaycan abituriyentlərinin, belə deyək, kövrək, yaralı yerlərindən biridir. Bunlar, bizim uşaqlar bunları yaxşı bacarmır. Baxın, bax belə, kök altda 3 bölək 2, burada yazıram 2-də 1. Baxın, sinus 2-də 1-dən böyük, kök altda 3 bölək 2-dən böyük olmalı. Bu tərəfdən bir interval yaranır. Pi bölək 6-dan hara qədər, nə vaxt kök altda 3 bölək 2 oluruq? Nə vaxt? Pi bölək 3 əla. Bəs bu tərəfdən nə olur indi? Bu pi çıxaq pi bölək 6 olduğu kimi, bu da olur pi çıx pi bölək 3. İndi necə interval yazacaq onda? Bax, bunun həlli. Bax, bunun həllini birləşmə necə olacaq? Bax, o şəkli yaratmaq indi deyə bilərsiniz bunun həlli. Nə olacaq bunlarla? Pi bölək 6-dan hara qədər? Pi bölək 3-ə qədər. Mən niyə boş saxlayıram oranı, yəqin istəyirsiniz. Birləşmə, bir də nə? Pi çıxaq pi bölək 3-dən, yəni neçə? Pi çıxaq pi bölək
3'ten yani 2 pi bölü 3'ten, 2 pi bölü 3'ten hara kadar? 5 pi bölü 6. 5 pi bölü 6'ya kadar. Üstlerine de gelir 2 pi k. Bak bu çok güzel bir şeydir. Bunları bazarsanız, bak bunları evde çekip büdür məşk eləsəniz. Aha 2 pi k, k da daxildir z. Güzel. 2 de 1'den büyük, 3 de 2'den küçük. Ve indi mənim dediğim bu bərabərsizlik var idi, kvadratik bərabərsizlik. Evvel siz yazmışsınız, onu deyim mən bir de yazayım. İndi kiçiktir 0 demiştim, bir de büyüktür 0 alına baxaq. Sonra kosinusa keçək. Necə idi o bərabərsizlik? Sinus kvadratı x. Poza bilərəm bunu. Sinus kvadratı x. Deyim mənə. Sinus kvadratı x. 0 sinus x. Aha. Yok yok yok. Ben özüm dediğimi deyirəm. Yok bunu yok. 2 sinus x. Yani üstüne gelip bir kiçikti 0 demiştim de. İndi böyükti 0. İndi baxın. Böyükti 0'ı həll eləyəndə görün ne alacaqsınız. Bak burada incə nüanslar dediğim buydu. Baxın bir daha qeyd edirəm. Kiçikti 0 olanda biz ne aldıq bayaq? Aldıq ki sinus x nəylə nəyin arasında olmalıdır? Nəylə nəyin arasında olmalıdır? 2 də 1 ilə 2 də 1 ilə 1 arasında olmalıdır. Belə oldu da. Belə, bu birinci idi. İndi ikinci. İndi bu bərabərsizliyi yazın. 2 sinus kvadratı x, çıxaq 3 sinus x, üstə gələk 1 böyükdür 0. İndi bunu yazın. Yenə t ilə əvəz etsəniz, görün indi nə alacaqsınız. Və buna da ekvivalent nə yazdıq biz bayaq uşaqlar? Sistem yazdıq, elə mi? Sistem necə oldu? Sinus x böyükdür 2-də 1-dən, sinus x kiçikdir 1-dən. İndi görün burada nə olacaq, böyük 0 olanda. Burada 2t kvadrat, çıxaq 3t, üstə gələk 1, böyükdür 0. Köklər nə idi? 2-də 1 və 1, 2-də 1 və 1, boş. Ya aralıq, ya qıraq, ya aralıq interval, ya qıraq intervallar. Baxın, 0-ı qoyuruq, ödüyür bunu, 0-ı qoyuram, ödüyür. Bu qıraqdakı interval, bir də bu qıraqdakı interval. İndi birləşmə olacaq. Cavab nə olacaq? Bunun cavabı, bunun cavabı. Mənim sonsuzluqdan ara qədər birləşmə. Deməli, birləşmə oldu. Birləşmə oldusa, buna uyğun onda külliyyat yazılacaq da, sistem yox. Necə olacaq o külliyyat? Burada sistem yazılırdı. İndi baxın, T 2-də 1-dən kiçik olsa da olar. T kiçikdir 2-də 1. Bir də birləşmə. T böyükdür nə? 1. Hər ikisi. Buradakılar da bunun həllidir, buradakılar da bunun həllidir. Onda bunun həlli ibarətdir bunların nə ilə? Birləşməsindən. Birləşmə olarkən biz belə yazırıq deməli. T külliyyat, T kiçikdir 2-də 1, T böyükdür 1. Bax, bu külliyyatın həlli elə bu bərabərsizliyin həlli olacaq. İndi bax, bu külliyyatı yazandan sonra, amma bayaq bunu yazmışdır. Bayaq sistem idi. İndi nə yarandı? Bizdən asılı olmadan bu belə oldu. İndi biz T-nin yerinə nə yazacaq? Sinus x. Onda belə bir külliyyat alacaqsınız. Yazın. Sinus x kiçikdir 2-də 1. Baxın, sinus x kiçikdir 2-də 1 və sinus x böyükdür 1. Cavab olaraq biz bunların nəyini götürəcəyik? Bu bərabərsizliklərin həllərini nəyini götürəcəyik? Adətən qəbul imtahanlarında elə suallar salırlar ki, belə vəziyyət yaranır ki, bu bərabərsizliklərdən birinin həlli boş çoxluğu olur. Baxın, bunun da həllərini etmək lazımdır. Bilə. Bunun həlli nə olur? Çünki sinus x-i sifatiyyətdən. Nəticədə sən sinus x kiçikdir 2-də 1 həll etmiş etməli olursan. Görürsün nə qədər rahat olur. Amma buracan bunu bu cür vəziyyətdə gətirib çatdırmaq lazım. Sinus x kiçikdir 2-də 1. Bax, rəz o burada var. Bax, sinus x kiçikdir 2-də 1 bizi göy qövsün üzərimə salan x-lərdir. Hansı x-lərdir göy qövsün üzərimə salır? Hansı x-lər bizi göy qövsün üzərinə salır? Buyur, Elmir, sən onu özün bax ora yarat. Özün yaratmalısan. Baxın, göy qövsün üzərinə düşmək üçün. Bu istiqamətdə haracan bax? Bu istiqamətdə pi bölü 6-ya qədər. Bu tərəfdən gələndə mənfi pi çıxaq pi bölü 6-ya qədər. Bu pi çıxaq pi bölü 6 bu bir istiqamətə uyğun idi. Beləliklə, biz bu qövsün üzərinə düşə bilmərik. Burada düşə bilmərik, burada düşə bilmərik. Bu qövsün üzərinə düşmək olmaz. Mən bunları qırıq-qırıq eləyirəm gördüyünüz kimi. Bura düşə bilmərik. Nə qaldı burada? Bu istiqamətdə pi bölü 6-ya qədər mənfi pi çıxaq pi bölü 6. Cavab. Mənfi pi çıxaq pi bölü 6-dan. Yəni mənfi pi bölü neçə edir o? Mənfi 7 pi bölü 6-dan üstə gələ 2 pi k-dan pi bölü 6 üstə gələ 2 pi k-ya qədər. Və salam oldu. Siz hiss etdinizmi? Kiçikdir 0 olanda və böyükdir 0 olanda necə fərqli situasiyalarla qarşılaşdıq?
Kiçikdir sıfır olanda, baxın, mən bunların hamısını pozuram, ikisini saxlayıram, baxın. Kiçikdir sıfır olanda, bərabərsizliyi aldıq, böyükdir sıfır olanda, külliyyat aldıq. Bunun fərqinə varmaq lazımdır, bu çox prinsipial məsələdir. Siz T-nə əvəz eləyəndən sonra həll edəcəksiniz. İki qat bərabərsizliyi aldınızsa sistem olacaq, əgər belə intervallar aldınızsa, biri bura, biri də bu tərəf aldınızsa, birləşmə, deməli o zaman külliyyat yazacaq. Oldu mu? İndi bundan sonra biz cosinus x kiçikdir və cosinus x böyükdür bərabərsizliklərinin həllini artıq sürətlə deyə bilərik. Başlayaq. Beləliklə, 1 bitdi. Keçirik 2. Cosinus x böyükdür a. Mən cosinus bildiyiniz kimi burada hərəkət edən cismin apsisidir. Apsisin A'dan bölgü olmağını istəyirik. Apsisin A olduğu nöqtəni qeyd eləyəcəm. İstəyirəm ki, artıq siz sürətlə bunların həllini özünüz deyəsiniz. Mən bu vaxt çevrəni təzdən çəkmək istəyirəm. Çünki orada qarışıqlıqlar oldu artıq. Rənglər dəyişdi. Belə. Beləliklə, hər hansı bir çevrə boyunca cisim fırlanma hərəkətini icra edirsə, harmonik rəqs hərəkət edirsə, biz onun koordinat başlanğıcını həmin çevrənin mərkəzinə salırıq, həmin çevrənin radiusunu vahid qəbul edirik və o çevrənin radiusu nə olursa olsun biz onu vahid qəbul etdikdən sonra cismin start vəziyyəti olaraq bu nöqtəni qəbul edirik, A, 1, 0 nöqtəsini qəbul edirik, koordinat başlanğıcı buradadır, cisim fırlanır. Bizə lazımdır kosinus cismin apsisi maraqlandırır. Apsisi A-ya nə vaxt bərabər olur? Gəlin baxaq. Nə vaxt cosinus x a-ya bərabər olur? Biz bunu trigonometrik tənliklər bölməsində də öyrənmişik. Cosinus x a-ya bir tam dövrdə neçə dəfə bərabər olur a-ya? Baxın, a-ya bərabər olduğu yer. Cisim fırlanır, bura çatanda cosinus x a-ya bərabər olur. Baxın, bu bucağı deyim mənə. Hansı bucaqdır bu? Bax, bu bucaq nə olur? Tamam, bura 2-də 1 filan yazmıram. Nə zaman cosinus x a-ya bərabər olur deyilir? Bu bucağı necə işarə eləmişdik? Arc nə? Arc kosinusa tamamilə doğrudur. Bəs bu istiqamətdə fırlansaq bura gəlsək, yenə də kosinus x a-ya bərabər olur. Bu həmin bucaqdır, sadəcə mənfi qiymət alır. Mənfi arc kosinusa, mənfi arc kosinusa doğrudur mu? Bu bucağın da kosinus a-ya bərabər olur. İndi diqqət edin. Bizə isə kosinus x-in a-dan böyük olması lazımdır. Böyük. A-dan böyük olması üçün cisim hansı qövsün üzərinə düşməlidir? Burada olsa olur mu? Baxın görün. Burada olsa. Apsis A'dan böyük olur mu? Bak, apsisin A'dan böyük olmağı lazımdır. Bizə lazımdır apsis bura düşsün. Burada olsa olur. Burada olsa olur mu? Burada olsa. Ümumiyyətlə bu qövsün üzərində olan bütün nöqtələr, nöqtələrin apsisi, baxın, bax bu yaşıl qövsün üzərində olan bütün nöqtələrin apsisi A'dan böyükdür. Amma bura çatsa olmaz. Burada apsis nəyə bərabərdir? A'ya. Burada çatsa olmaz. Bəs bura keçsə necə olur mu bu tərəfə? Bak, cisim burada olsa, onun apsisi A'dan böyük ola bilər mi? Yox. Deməli, bir tam dövrdə, bir tam dövrün içində, əlbəttə burada, mən buradan başlayıb belə geçsəm, bir tam dövrün içində, yalnız bu qövsün üzərində olduğu halda cosinus x A'dan böyük olur. Bəs cismin bu qövsün üzərində qala bilməsi üçün onun döndüyü bucaq nə ilə nəyin arasında olmalıdır? Sıfırdan başlayaq, hesablayaq. Baxın. Dönmə bucaqları buradan hesablanır. Start vəziyyətindən. Startdan buradan gəlib harda dayanmalıyam? Arkosinus A'da. Bəs belə gedib harda dayanmalıyam? Deməli, müsbət istiqamətdə gedib harda dayanmalıyam? Sıfırdan başladım. Müsbət istiqamətdə harda stop eləməliyam? Arc kosinus A'da. Bəs mənfi istiqamətdə harda stop eləməliyam bu tərəfdə? Mənfi arc kosinus A'da. Beləliklə, mənim dönmə bucağım bu arada olsa və bu arada olsa o zaman cosinus x a-dan böyük olacaq. Bu tərəfə keçsə, yaxud bu tərəfə keçsə, cosinus x a-dan kiçik olacaq. Beləliklə bu bərabərsizliyin həlli, Ramiz, buyur. Cəmilə deyə bilərsiniz bərabərsizliyin həlli. Mənfi arc cosinus a-dan yer saxlayıram, arc cosinus a-ya qədər. Bu birinci dövrədədir. Növbəti dövrələrdə üzərinə nə gələcəm? 2 pi k, k-nın sayından asılı olaraq. Ona görə də buraya 2 pi k yazıram. Bu bərabərsin əli bir interval mı oldu Nihat, yoxsa bir neçə interval? Bir neçə nə? Nə qədər interval oldu? Sonsuz k-ya 0 verəndə birinci interval, sizin gördüyünüz interval, k-ya 1 verəndə başqa bir interval. Ədəd oxunda bunları qeyd eləsəniz, bax ədəd oxunda qeyd eləsəniz və belə intervallar olacaq. Bu 1,
Üzerine 2 pi geldik növbət interval. Sonra növbət intervallar, bu tərəfdə növbət intervallar. Beləliklə sonsuz sayda belə intervallarla bərabər sizin həll olur. Yazın misal. Cosinus kvadratı 3x, çıxaq sinus kvadratı 3x. Mən bu düsturları, bu misalları ona görə deyirəm ki, siz həm də bizim keçdiyimiz trigonometrik düsturların yəni əhəmiyyətini hiss edin. Böyükdür 2-də 1. Buyurun. Bu nə eləyir? Cosinus 6x. Deyirsən, unutmuşsan, F-dən bunları. Cosinus 6x-dir, bəli. Cosinus 6x. 3x-in 2 qatı, 6x. Böyükdür 2-də 1. Əssalam, aldıq bu. Böyükdür 2-də 1. Bura 2-də 1 olsa, A 2-də 1 olsa, onda bu arkosinus 2-də 1 neçə eləyəcək? Arkosinus 2-də 1 olacaq pi bölək 3. Bəs bu neçə olacaq? Mənfi pi bölək 3. Beləliklə, bizim 6x-imiz, həmən bu bucaq, 6x nə ilə nəyin arasında olmalıdır? 6x kiçik olmalıdır pi bölək 3-dən. Böyük olmalıdır. Böyük olmalıdır. Mənfi pi bölək 3-dən üzərinə də gəlmiş 2 pi k. 2 pi k. Hər tərəfi nəyə böləcəyin uşaqlar? 6-ya və nəticədə x-i yazacaq. Oldu mu? Çox istəyirəm ki, burada mənfi 2-də 1 olanda da siz bir düşünəsiniz. Baxın, bu mənfi 2-də 1 olanda da uşaqlar əziyyət çəkirlər burada. Mən bilirəm, niyə mənfi 2-də 1 olanda əziyyət çəkirlər. Burada indi nə yazmalıyıq? Arkosinus mənfi 2-də 1. Baxın, bura olacaq arkosinus mənfi 2-də 1. Bayaq burada A olanda, baxın, burada A olanda, burada nə olmuşdu? Ark kosinus A. Burada nə olmuşdu? Mənfi ark kosinus A. İndi siz təsəvvür edin ki, A 2-də 1, mənfi 2-də 1-dir. Onda bu nə olacaq? Ark kosinus mənfi 2-də 1. Bu belə olacaq. Mənfi, baxın, ark kosinus bu olacaq böyükdür, mənfi 2-də 1. Bu belə olacaq. Mənfi ark kosinus mənfi 2-də 1-dən hara qədər? Buradan hara qədər? Buradan uclar daxil olmamaqla hara qədər? Arkosinus mənfi 2-də 1-ə qədər. Mənfi 2-də 1-ə qədər. Üzərinə də 2 pika gələcəm birazdan, narahat olmayın. Buradan bura qədər. Bax, bu olacaq. İntervalın bu olacaq. Elə deyilmi? Bəs arkosinus mənfi 2-də 1-i necə tapırdıq, Elnur? Pi çıxaq. Aysin, yenə nə yazacaq o zaman? Pi çıxaq. Bax, yəni, arkosinusun mənfisi çıxanda qabağıza qorxmayasınız. Arkosinus mənfi 2-də 1 bərabərdir. Pi çıxılsın arkosinus 2-də 1. Bizim belə düsturumuz var. Pi çıxılsın arkosinus 2-də 1. Yəni, buradan tapacaqsınız. Arkosinus mənfi kök hatta 2 bölək 2. Bu nəyə bərabərdir? Pi çıxılsın arkosinus kök hatta 2 bölək 2. Arkosinus mənfi kök hatta 3 bölək 2. Bu nəyə bərabərdir? Pi çıxılsın arkosinus kök hatta 3 bölək 2. Yəni, bunu yazıb, gətirib burada yazacaqsınız yerinə. Heç bir problem yoxdur. Oldu mu? İstəyirəm bir dənə də kvadratik bərabərsizlik kitabda var, onu deyəsiniz, buna aid yazın. Hə, cosinus x kiçikdir anı da deyək əvvəl. Cosinus x kiçikdir anı. İndi mən istəyirəm ki, hər kəs cosinus x kiçikdir anı özü yaratsın. Cosinus x böyükdür a olması üçün cisim yaşıl qövsün üzərində olmalıydı, elə deyilmi? Hərəkətdə eləyən, hərəkət çevrə boyunca harmonik rəqsi hərəkət eləyən cisim yaşıl qövsün üzərində olsa, onda həmin cismin apsisi dolayısıyla cosinus x böyükdür a alınacaqdır. İndi bizə lazımdır cosinus x kiçikdir a bərabərsizliyini həll etmək. Mən istəyirəm ki, siz özünüz yaradasınız ki, cosinus x-in a-dan kiçik olması üçün aşkar görürük ki, cisim bu qövsün üzərinə düşməlidir. Mən istəyirəm ki, bu qövsü siz yaradasınız. Bu qövs hardan başlayır? Aşkar görünür, hardan başlayır? Arkosinus sağdan gəlirik, sağda qrəb hərəkətinin istiqamət, əks istiqamətində. Axıracan getsək nə qədər olardı? 2 pi. Amma axıracan getmirik, burada stop edirik. Deməli, bu bucaqdan başlayırıq. Deməli, intervalın sol uzağı uzaq olur. Arkosinus A. Deməli, bunun əlli nə olur? Sol uçansı olur. Arkosinus A. 2 pi k üçün yer saxlayaq. Haradan gəlməliyəm? Haradan? Baxın, mənim dönmə bucağım arkosinus A-dan böyük olmalıdır. Gəlməlidir. 3 pi bölə 2-ni keçib, burada stop eləməlidir. Haradan getsəydim nə qədər olmalıydı? Bax, buradan buradan nə qədər olmalıydı? 2 pi-dən nə qədər əsikdir deməli? Bu qövsün dərəcə ölçüsü qədər. Bu qövsün ölçüsü qədər. Yəni ki, bucağın ölçüsü qədər.
Aydındır mı? Radyan ölçüsü kadar. Buradan fırlanıram, gelirim, gelirim, ahire kadar ne kadar? 2 pi. 2 pi'den bu göğsün radyan ölçüsü kadar. Bu göğsün radyan ölçüsü, bu göğsün radyan ölçüsüyle eynidir. Bu ne kadardır? Arc kosinus A. Onda buna ne kadar olacak bu istikamette bu bucak diyebilirsiniz mi? Bu bucak. 2 pi çıxaq. Arc kosinus A. 2 pi çıxaq. Başa düşmeyenler varsa bak belə hatırlada bilərəm. Dikkat edin mənə. Bu istiqamətdə gəlirəm mənfi 60 dərəcə. Baxın, bax, bu oldu mənfi 60 dərəcə. Bəs bu istiqamətdə həmin bucaq nə qədər olacaq? 360-dan çıxacam 60-ı, 300 dərəcə. Bu istiqamətdə, bu istiqamətdə bu bucaq olacaq müsbət 300 dərəcə. Bəs bu istiqamətdə gəlsəydim bu bucaq olacaqdı mənfi 60 dərəcə. Amma bu dönmə bucağı neçədir? Müsbət 300. Eynən də burada belədir. Burada, burada. Mən buradan başlayıb buradan gəlməliyəm. Bax buradan. Axıracan gəlsəm nə qədər olacaqdı? 2 pi. Amma bu qədər əsik. 2 pi-dən bu qövsün radian ölçüsü qədər əsik. Yəni 2 pi çıxaq. Aydın oldu mu? Çaşdırmırsınız özünüzü. Necə ki bu mənfi 60-dır, bu müsbət 300-dür. Bu cür gəlsəniz bu mənfi kosinus A-dır. Belə gəlsəniz bu 2 aydındır. Hə? Beləliklə bu bərabərsin əlli nə oldu? 2 pi çıxaq arc kosinus A. Üzərinə gələk 2 pi k nöqtə vergül plus 2 pi k. Sonsuz sayda intervallardan ibarətdir bu bərabər sinərli. Yəni bu bərabər sinərli intervallar seriyasıdır. Yazın misal, kitabdakı o misalı mənə deyin. Kosinus kvadratiksindən bir dənə mən gördüm. Burada nisbətən çətin bərabər sinərlərin həlli var. Buralarda çevirin. Kosinusuna nisbətən çətin. Çevirin çıxacaq qabağınıza. Nisbətən çətin. Tangesdən sonradır. Mən istəyirəm ki, Ramiz, buyur, buyur. Mən istəyirəm ki, nə vaxt interval və nə vaxt... Aha, 2 kosinus kvadratı x. Bir də deyin mənə. 2 kosinus kvadratı x. Yazın bərabərsizliyi. Misal. Misal. Narı filiz, pozuram, bazı şeylər var. 2 kosinus kvadratı x. Yazın belə bir bərabərsizlik. 2 kosinus kvadratı x deyək. 5 kosinus x. 5 kosinus x. 2. 2 nə? 2. Aha. Böyük bərabər 0. Bir dəfə də kiçik bərabər 0-a biz baxacaq. Siz gör, mən istəyirəm siz tam hiss eləyəsiniz ki, nə vaxt sistem olur, nə vaxt külliyyat olur. Onu hiss eləyəsiniz. Baxın. Kosinus x-ə t dedik və aldıq. 2 kvadrat plus 5 dedik. Bir də gələk 2 böyük bərabər 0. Uyğun kvadrat tənliyin kökləri var. Neçə eləyir? 25 biz diskriminant deməli 25 çıxaq 16, 9, oradan çıxır 3, 5 plus minus 3, bölünsün 4, mənfi 2 və mənfi 2-də 1. Elə mi? Mənfi 2 və mənfi 2-də 1. Doğru oldu mu? Mənfi 2 və ədəd oxunda qeyd edirik, mənfi 2 və mənfi 2-də 1. Heç vaxt qorxmayın, bərabər sinərlə həll eləmək çox vacibdir. Ya ara, ya qıraqlar. Ya ara, ya qıraqlar. Baxın, sıfır aradadır, bu tərəfdədir, da eləmi? Mən sıfır həmişə qoyuram, mən belə adət eləmişəm. Sıfır qoyanda bu olur, bərabər sıfır ödüyür. Deməli, qıraqdadır da. Qıraqdakı intervalın biri olsa, o birisi olur. Onda bu bərabərsinin həlli bu intervalların birləşməsi oldu, elə deyilmi? Doğru mu? Yəni, həm bu bunun həllidir, həm bu bunun həllidir. Onda bunun həlli ibarətdir bunların nəyindən? İndi külliyyət ya sistem? Külliyyət, tamamilə doğru. Deməli, T. T kiçik bərabər mənfi 2-də olar. T böyük bərabərdir, mənfi 2-də 1-də olar. Buradakılarda bunun həllidir, buradakılarda bunun həllidir. Doğrudur mu? Deməli, bu bərabərsinin həlli bu külliyyatın həlli ilə üst-üstə düşür. Külliyyat aldıq. İndi T-nin yerinə nə yazacaqsınız? Görün, necə bir külliyyat alar. Mütləq belə həll edin. Əks halda, uşaqlar artıq sevmir bu külliyyat sistem ifadələrini, amma bu mütləq belə olmalıdır. Bu həm elmiliyə görə belə olmalıdır, həm də səhvə yol verməmək üçün belə olmalıdır. Aha. Kosinus həmişə də belə olur. Əsasən bunlardan biri, çünki bunları birləşdirmək, kəsişdirmək doğrudan da çətindir. Məsələn, bunun həlli nə olur indi? Kosinus ikisi çox mənfidir. Bunun həlli boşluq. Biz bunu tapıb, bunu da tapıb birləşdirəcəkdik. Elə bil, bir cibinizdə pul yoxdur, iki cibinizdəki pulu birləşdirməlisiniz. Cibinizin biri borçdur. İkinci cibinizdə nə varsa odur. Bunun həlli nə olursa, bu oldu külliyyatın həlli.
Kız x kelimesi ilə bir. A'dan böyük olanda nə olur? Uşaqlar, bəzi uşaqlar bilirsiniz nə edir? Mənfi 2-də 1-dən böyük olanda götürüb burada mənfi 2-də 1 zad qeyd edirlər. Bundan da böyük olmağa əziyyət edirlər. Siz A'dan böyük yadınızda saxlayın və onu tətbiq edin. Baxın, A'dan böyük olanda nədir? A'dan böyük olanda. Budur da. Bir de bu yaşıl interval. Nə? Mənfi kosinus A'dan arka. İndi burada nə olacaq onda bu həlli? Bu həlli bunu pozuram. Bu da boş çoxluqdur. Bunun həlli nə olacaq? Mənfi özdə qapalı. Mənfi arc kosinus, nə? Ay sağ ol, ay sağ ol. Mənfi 2-də 1. Mən üstə yerə 2 pi kanı alta yazıram ki, qabaqda yerim olmayacaq. Arc kosinus mənfi 2-də 1. Arc kosinus mənfi 2-də 1. Üstə gələk 2 pi k. Vəssalam. Qaldı arc kosinus mənfi 2-də 1 tapmaq, onu da bilirsiniz də. Pi çıxar arc kosinus 2-də 1. Ramiz, pi çıxar arc kosinus 2-də 1. Arc kosinus 2-də 1 pi bölək neçədir? 3. Pi bölək 3. Pi'dən çıxanda pi bölək 3. 2 pi bölək 3. Qaldı mənfi 2 pi bölək 3. Mənfi 2 pi bölək 3. Üstə gələk 2 pi k'dan. Arkosinus mənfi 2-də 1. İndi nə dedik? Pi çıxaq pi bölək 3. Belədir 2 pi bölək 3. 2 pi bölək 3-dən 2 pi k'ya qədər. Və salam. Bərabəsi həll etdik. Bitdi. Nəhayət. Mən tangens və kotangensə keçməmiş. Çox istəyirəm ki, bu A'nın yerinə sıfır qoyam, siz bunları həll eləyəsiniz. Biz səhərdən A'ya 2-də 1 qoyurduq. Kökətdə 2 bölək 2, kökətdə 3 bölək 3, mənfi 2-də 1 filan qoyurduq. Sıfır qoyaq. Sin x böyükdür sıfır. Mən istəyirəm ki, vahid şey, o düsturlarsız. Baxın, sinus sıfırdan böyükdür. Hansı rümdə sinus sıfırdan böyükdür? Mən istəyirəm ki, tamamilə o düsturlarsız eləyək, sonra baxasınız ki, o düsturlar özün doğruldur. Sinus sıfırdan böyükdür. Hansı rüblərdə sinus müsbətdir? Birinci, ikinci rüblərdə. Sıfırdan ara qədərdir deməli. Sıfırdan ara qədər olacaq. Sıfırdan pi-yə kimi. Üzərinə də nə gələsiniz? 2 pi-ka. Amma baxın, bu düsturla da özün doğruldur. Arksinus sıfır eləyir sıfır. Sıfır üstə gələk 2 pi-kadan pi çıxaq sıfır eləyir pi. O daha rahatdır, eləmi? Sinus x böyükdür sıfırın həlli nə oldu indi? Sinus x böyükdür sıfırın həlli nə oldu? Bax, mən istəyirəm ki, bu cür biləsiniz sinus x böyükdür sıfırı. O düstursuz, o düstursuz. Birinci, ikinci rüb. Sıfırdan ara qədər, pi-yə qədər. Bəs sinus x kiçikdir sıfır deyəsiniz indi. Kiçikdir sıfır. Hansı rüblərdə olur o? 3-də və 4-də, eləmi? 3-də və 4-də siz iki cür deyə bilərsiniz. Pi-də başlayıb 2 pi-də qutara bilərsiniz. Pi-də ya da. Baxın. Pi-dən baxın bir daha baxaq. Bax, 0-dan pi-yə qədər sinus nə oldu? Müsbət. Bəs pi-dən 2 pi-yə qədər nə oldu? Mənfi. Burada oldu müsbət. Amma riyaziyyatçılar pi-dən 2 pi-yə qədər götürmürlər. Bilirsiniz hansını götürürlər? Ədəd oxu çəkirəm. Diqqət eləyin bura mənə. 0-dan pi-yə qədər sinus nə oldu dedik? Nə oldu? Müsbət. Pi-dən sonra nə oldu? 2 pi-yə qədər mənfi oldu. Bunu götürmürlər riyaziyyatçılar. Bu bilsin götürürlər. Bu sıfıra mərkəzə yaxın olan interval. Mənfi pi-dən belə geçsən bura hansı uzaq olacaq? Bu istiqa. Mənfi pi-dən hara qədər? Mənfi pi-dən sıfıra qədər. Bax, bunu götürürlər. Deməli, sinus x kiçikdir sıfırın həlli bilir nəyə götürürlər? Mənfi pi-dən sıfıra qədər. Uzlarına da nə gələcəm? 2 pi k, 2 pi k. Sinus x böyükdür sıfırda, burada götürürlər. Amma halbuki pi, 2 pi götürməkdə də qəbahət yoxdur. Sadəcə, cavabların içində həmişə bu olur. Yəni, mərkəzə yaxın olan intervalı götürürlər. Yoxsa uzaqlarda da bizim çoxlu intervallarımız var ki, haradakı sinus x mənfidir. Aydındır. Bir daha xulaman. Sinus x böyükdür sıfır olanda sıfırdan pi-yə götürəcək. Sinus x kiçikdir sıfır olanda biz deməyəcək pi-dən 2 pi-yə qədər. Nə deyəcək? Belə gəlib deməyəcək. Bax, pi-dən məlum 2 pi-yə qədər. Belə deyəcək. Mənfi pi-dən sıfıra qədər. Oldu mu? İndi cosinus x böyükdür sıfırı və kiçikdir sıfırı burada özünüz yaradın. Cosinus x böyükdür sıfır. Cosinus cismin nə idir? Cosinus cismin birlə 4-də olan bucaqlar burada başlayıb, burada bitəcək. Deyin mənə. Haradakı sinus artandır? Mənfi pi bölək 2-dən pi bölək 2-yə qədər. Bu cür. Üzərinə də nə gələcəksiniz? 2 pi. Bəs cosinus x-in mənfi olduğu yeri necə deyə bilərik? İndi baxın, biz bura nə dedik indicə? İndicə biz bura nə dedik? Bax, indicə hamınız bura dediniz. Mənfi pi bölək 2-dən hara qədər? Pi bölək 2-yə qədər. İndi mən deyəndə bəs mənfi nə vaxt olur? Uşaqların bəziləri belə deyir. Ramiz belə deyirlər. P
pi bölü 2'den de menfi pi bölü 2'ye kadar. Sizce düzdür. Ben bu istiqamette gel. Pi bölü 2'den bu istiqamette gelende. Bu hansı? Bu j 3 pi bölü 2'dir. Belirlikle. Cosinus x böyükçe 0 oldu. Menfi pi bölü 2'den pi bölü 2'ye kadar. Plus 2 pi k uzulara. Pi bölü 2'den 3 pi bölü 2'ye. Plus 2 pi k. Bu da bitti. Kaldı tanyes x 2 sitir böyükçe. Çok sade. Belirlikle yekunlaştırırıq. 5 dakika hemen onları da deyəcəm. Bunları vahid çevrədə izah elədik, düzdür. Çünki bunu yarımçı saxlamaq qəbahətdir. Baxın, bunları vahid çevrədə, bəs onu harada izah eləmək rahatdır sizcə? Onu harada izah eləmək rahatdır? Görün, bu əyət çevrilərsə, mən bu yaz taxtasını çevirim. Mən bu yüzdə onu qrafik üzərində, biz tənlikləri də elə eləmişdik uşaqlar. Xatırlayırsınızsa, qrafik üzərində, bəli. Sizin hər biriniz... Necə, hər zaman sizə deyirəm, uşaq vaxtı heyvanlar aləminə ait şəkilləri göstərəndə deyirsiniz, bu itdir, bu pişikdir, bu inəkdir, bu buzovdur, bu nə bilim, qoyundur, bu keçidir. Siz qrafiklərdə o cür tanımalısınız, orta məktəbdə öyrənilən funksiyaların qrafiklərini. Məsələn, tangens x-in qrafiki tangens hansı aralıqda artırdı? Ümumiyyətlə, tangens bütün örüblərdə artırdı, bilirsiniz. Mənfi pi bölü 2, mənfi pi bölü 2, pi bölü 2 aralığında, bayaq bax biz burada dedik, sinus burada artır. Tangens də burada artır. Sinus sonra azalır, amma tangens sonra yenə də nə edir? Artır. Biz bunları sizlə izah eləmişik. Mənfi pi bölü 2-dən, mənfi pi bölü 2-dən, pi bölü 2-yə qədər, baxın, qrafiki belə çəkirik, pi bölü 2-yə qədər. Bu nöqtələrdə təyin olunmadığı üçün bu düz xətlər onun şaqül asimptotları olur. Xatırlayırsınızsa, biz şaqül asimptot haqqında danışmışıq. Yəni, qrafik hey yaxınlaşacaq, hey yaxınlaşacaq, bax bu, göy qırıq düz xətlərə, amma heç vaxt onlara nə eləməyəcək? Çatmayacaq və dəyməyəcək. Ona görə biz onları şaqül asimptot, şaqül istiqamətdə olduqlarına görə. İndi mən onun qrafikini çəkirəm. Təxmini çəkirəm, əlbəttə, biraz kobud. Bu tam devir sxematik olaraq deyirlər riyaziyyatda buna. Belə, aha, bu oldu tangensin qrafiki. Düşünməyəsiniz ki, ay getdi ona dəydi. O, hey yaxınlaşacaq və ona heç vaxt da dəyməyəcək. Bax, ona deyirlər şaqül asimptot. Amma tangensin qrafiki təkcə bundan ibarət deyil. Ha. Sonra eyni budaq bir də, eyni budaq bir də. Tangensin qrafiki sonsuz sayda belə budaqlardan ibarətdir. İndi diqqət edin. Tangens x, mən gəlin sizinlə biri çözək. Birə nə vaxt bərabər idi? Birə, birə. Pi bölək neçə? İndi tutaq ki, də təxmini də əlbəttə bu biraz pi bölək 4-ə oxşamır. Aha, pi bölək 4 olsun belə. Bura olsun pi bölək neçə? 4. Okay? İndi bizə lazımdır tangens x böyükdür bir bərabərsiliyini həll etmək. Böyükdür bir bərabərsiliyi. Bu pi bölək 4-ə bərabər olduğu yer və 1-ə bərabər olduğu yer buydu. Bax, 1-ə nə vaxt bərabər idi tangens? Bunu niyə deşirəm? Çünki burada böyükdür bir yazılıb. Nə vaxt 1-ə bərabər idi? X neçə olanda? Pi bölək 4. Pi bölək 4 bu intervalı 2 hissəyə böldü. İndi mən o intervalları ayrı-ayrı rənglərə boyayacağım. Baxın, hansı intervallar? 1, mənfi pi bölək 2-dən pi bölək 4-ə qədər olan interval. Qırmızı interval. Mənfi pi bölək 2-dən pi bölək 4-ə qədər olan interval. Bir də pi bölək 4-dən pi bölək 2-yə qədər olan bu yaşın interval. Baxın, baxın. Bizə lazımdır tangens x 1-dən nə olsun? Böyük olsun, böyük. Cavab ya qırmızı intervaldır, ya yaşıl. Amma onu siz müəyyən edəcəksiniz. Qırmızı intervaldır, yoxsa ya. Tangens x-in birdən böyük olması lazımdır. Gəlin buradan bir x götürək qırmızı intervaldan. Görəcəksiniz ki, biz qrafikləri oxumağı bacarırıq. Buradan bir x götürüb qalxsaq bura, görəcək ki, həmin x-in tangensi vahiddən nədir? Kiçikdir. Hansı intervaldan götürsək, o, baxın, yaşıl intervaldan götürsəniz, baxın, bax, buradan hansı x-i götürsəniz, baxın, tangens x, tangens x vahiddən böyükdür. Başqa birini götürün, tangens x vahiddən böyükdür. Başqa birini götürün, amma bura keçsəniz, bura çatsanız, tangens x vahiddir. Bura keçsəniz, tangens x vahiddən kiçikdir. Deməli, belə. Tangens x böyükdür və kiçikdir bir bərabərsiliklərinin hər ikisinin həllini indicə deyəcəksiniz. Birinin həlli qırmızı intervaldır, birinin həlli isə hansıdır? Yaşıl interval. Yazıram, tangens x kiçikdir biri qırmızına yazım elə. Bu qırmızı bərabərsiliyin həlli qırmızı intervaldır. Elə bilərsiniz, elə qırmızı, qırmızı belə bu mənada yox. Başa düşürsünüz, başa düşürsünüz, nə niyə? Baxın, qırmızıdan istənilən bir ikisi götürün. Həmin ikisinin tangensi vahiddən nədir? Kiçikdir. Oldu mu? Yaşıl bərabərsiliyin həlli isə yaşıl intervaldır. Tangens x böyükdür, bir bərabərsiliyinin həlli isə tangens x böyükdür, birin həlli və bu intervaldır. Beləliklə, sağdakı interval böyükdürün həlli olur, soldakı interval
Çiçektirin halli olur. Tam aydındır. Şimdi bunun halli ne oldu diyebilirsen filan. Tangens x bölüktür 1. Hardan ara kadar? Pi bölük 4'ten ara kadar. Koy bu pi bölük 2'nin geçek yazdım. Pi bölük 4'ten ara kadar. Ama uzlarına ne geleceksiniz? Ya 2 pika. Ha pika pika. Niye? Çünkü tangens'te kıymetler tez tez dövrelir. Pi'den bir. Belirlikler. Bunun halli oldu. Pi bölük 4. Üstte gele pika'dan, pika'dan, pi bölü 4 üstte gele, pi bölü 2 üstte gele pika'ya kadar bansın 50 oldu. Bansın 50 oldu. Yaşıl berabersizliğin 50 oldu, yaşılın 50 oldu, babunun 50 oldu. Kırmızı berabersizliğin 50 oldu, kırmızının 50 oldu. Mənfi pi bölü 2'si gele pika'dan. Mənfi pi bölü 2, ay sağ ol. Mənfi pi bölü 2 üstte gele pika'dan, pi bölü ne? 4 üstte gele pika'ya kadar. Bir söz var. Sağdaki interval böyüktür. Bəs indi bu 1 yox A olsaydı A. Onda bu pi bölək 4'ün yerində nə olur? Ay yaşayın. Adına arktangens A koymuşuq. Onda tangens X böyüktür A bərabərsizliyinin həlli və tangens X kiçikdir A bərabərsizliyinin həlli nə olacaqdır? Arktangens A'dan pi bölək 2'ye qədər plus pi K uzlarda və mənfi pi bölək 2'dən arktangens A. Və salam şu tamam. Belə. Əlbəttə qəbul imtihanlarında siz düşünməyəsiniz ki, elə belə hazır belə bir bərabərsizlik verib deyə bilərlər. Amma nə deyərlər? Məsələn, belə deyərlər. Baxın, mən görmüşəm belə, 2 tangens x bölünsün 1 minus tangens kvadratı x. Bu nəyin düsturudur? Bu nəyin düsturudur? Tangens 2x-in də düsturudur. Məsələn, bu kiçik bərabər kök altı 3. Kiçik bərabər olanda nə olur? Aha, baxın, burada da bir ciddi məsələ. Böyük bərabər A olanda bu qaralır, qaralır, bu da qaralır, amma bu uclar qaralmır. Bəzən bizim uşaqlar çaşırlar, bu ucları da qaraldırlar. Bunları əksinə, xüsusi olaraq nümayiş elətdirirəm ki, bunlar açıq qalır, amma bura qapanır. Onda olur, arktangens A'dan qapalı, pi bölü 2'ye qədər, pi bölü 2 açıq. Üstə gələ pika uclarda, bu uc açıq, bu uc qapalı, bu uc qapalı, bu uc açıq. Bu qıraqlar daima açıq qalır. Bunun da bu ortadakının qapanması isə bu işarədən asılıdır. İndi bunu nə yazacaqsınız? Tangens x. Oldu mu uşaqlar? Tam aydındır mı? Amma mən sizə istəyirəm bir yaxşı bərabərsizlik verəm. Tangens x, bıraq kotangens x. Çox istəyirəm ki bunu eləyəsiniz. Yox, yox. Böyük bərabərdir, bir bərabərsizliyini həll edəsiniz. Böyük bərabərdir, bir. Çox gözəl bir bərabərsizlik. Nə deyərsiniz? Bu bizim də hər şey, görürsünüz? Hər şey. Hamı deyir ki, hər şey? Bəs, niyə hər şey dediniz? Baxın, baxın. 90% abituriyentlər belə deyir. Bax, o dərrak kəllərimiz, hələ. Yaxşı uşaqlarımızın. Çoxu belə deyir. Bilirsiniz niyə deyir? Çünki deyir bunu buramda bir eləyir, burada da bərabər bir var, hər şey. Bəs tangensin məxrəci, kotangensin məxrəci sıfıra çevrilməməlidir axı. Bunların məxrəci var axı. Bəs nə vaxt sıfıra çevrilir tangensin məxrəci? Baxın, tangensin məxrəci nə vaxt sıfıra çevrilir? Gəlin burada baxaq. Kocinus sıfır olanda, bu deyir burada və burada. Bəs kotangensin məxrəcində nə dəyənir? Sinus. O isə burada və burada sıfıra. Deməli bizim bucaq nə burada ola bilməz? Nə burada ola bilməz, nə burada ola bilməz, nə də burada ola bilməz. İndi buyurun cavabı siz deyin. Bu bərabərsizliyin həlli nə oldu? Bu çox gözəl bir bərabərsizlikdir. Əlbəttə mən bilirəm, belə bərabərsizliklər qəbul imtahanlarında istifadə olunmur. Ümumiyyətlə düşündürücüdür. Bunları düşünmək, beyni açmaq üçün gözəldir. Buyurun. Siz nə deyərsiniz? Bu, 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 bu olmamalıdır. İndi bunu... Bu nöqtələrin ümumi düsturu nədir? Bura sıfırdır. Bura nə qədər? Pi bölü 2. Bura nə qədərdir? Pi bölü 2. Bura nə qədər? Bunlar pi bölü 2 vuraq K-lardır. Baxın hələ. Deməli, x bunlardan fərqli olmalıdır. Və salam. Baxın, K-ya 0 verəndə bunu alacaqsınız. K-ya 1 verəndə bunu. K-ya 2 verəndə bunu. K-ya 3 verəndə bunu. 4 verəndə bunu. 5 verəndə təzdən bunu. Mənfi 1 verəndə bunu və s. Deməli, x fərqli olmalıdır. Pi bölü 2 vuraq K-dan. Tələsməyəsiniz. Okay. Nəhayət axırıncı. Ha, bu bərabərsizliyə qayıdaq bir daha. Axı bu tangens 2x-dir. Burada nə alacaqsınız? Tangens 2x kiçik bərabərdir kök altı 3. Tangens də nə vaxt kök altı 3-dən? Soldakı interval ya sağdakı? Soldakı. Mənfi pi bölü 2-dən hara qədər? O nə vaxt kök altı 3 olur ora qədər? Deməli bu 2x nə ilə nəyin arasında olmalıdır? Mənfi pi bölü 2-də başlamalıdır, qurtarmalıdır. Pi bölü 3. Üstlərinə gələcək pik peynlər 2-yə də böləcək x. Düzdür, burada bir nüans var. Burada indi nüanslar var. Birdən mənim tapdığım x-lərin içində elə biri olar ki, tangens vahidə bərabər olar. Məxrəc sıfıra çevirlər. Və mən də çox ayın, şayın dayanmışam ki, əladır da tapışam.
Onlarda ehtiyatlı olmaq lazımdır. İndi mən hal-hazırda kotangens x üçün tələsirəm. Növbəti dərs biz misallar eləyəndə bu işləri aydınlaşdıracağıq. Amma demək istəyirəm ki, ayıq olasınız. Aha. Buyurun, buyurun, buyurun. Və nəhayət, buyurun, buyurun. Və nəhayət, kotangens x. Deməli, tangens x-in bərabərsiliyinin həllini qrafik üzərində izah eləmək rahat idi. Və elə deyilmi? Qrafik. Amma bunlar da rahat idi. Sin x, cosin x. Vay çevirəm. İndi mən bunu silirəm. Yaz tahtasının arxa üzündə bərabərsiliyinin həlli var. Birazdan bir-bir soruşacağım o bərabərsiliyinin həllini və dağılışacağıq. Siz vay çevirəni xəyalınızda canlandırıb onu deyə bilirsinizsə, deməli bilirsiniz. Yox, əzbərlik bilirsinizsə, o riyaziyyat deyil. At kesin onu. İndi baxın, kotangens x böyükdür, kiçikdir. Kotangensin qrafiki necədir? Kotangensinə kosinus, biz onları qohum elan eləmişik də. Kosinus da 0-dan pi-yə qədər neyinir? Azalır. Kotangens də 0-dan pi-yə qədər azalır. Amma kosinus sonra artır, kotangens sonra da azalır. Aydındır da. Tangensinə də sinusu qohum elan eləmişik. İkisi də mənfi pi bölə 2, pi bölə 2-də neyinir? Artır, sonra sinus azalır, amma tangens sonra da artır. Belə, 0-dan pi-yə qədər, yazıram, 0-dan pi-yə qədər, kotangens də azalır, kosinus da neyliyir? Azalır. Qrafik, niyə bunu qırıq-qırıq eləyirəm fidan? Çünki kotangens x funksiyasının qrafiki, məxrəci nədir bunun? Kosinus x bölə sinus burada və burada 0-a çevrilir. O, burada təyin olunmayıb. Qrafik bu düz xətlərə hey yaxınlaşır. Onlar da şaqlı düz xətlərdir deyə şaqlaşdırıb. Funksiya azalandır. Qrafik belə olur. Təxminlə sxematik çəkirəm. Əlbəttə tam deyə bilmərəm ki, dəqiq. Hey yaxınlaşır buradan da, buradan da düz xətlərə, buradan aşağıdan, buradan yuxarıdan çatmır. Bunlara deyirlər şaqlı asimtot. Baxın indi. Tutaq ki, artıq tabi birbaşa siz deyəcəksiniz. Bura A-dır. Mən istəyirəm ki, kodu bunu biraz balaca edək. Çox yekə görünür. 0pi. Mən istəyirəm ki, kotangens x ramiz A-dan böyük olsun. Bak, kotangens A-dan böyük olsun. O nə vaxt A-ya bərabər olur? Birinci onu yazıram. O nə vaxt A-ya bərabər olur? Baxın, baxın, burada. Açıq yaza bilmədiyimiz üçün biz o bucağın adını nə qoymuşduq, xatırlayırsınızsa? Adını arc kotangens A qoydum. Arc kotangens A. Hər zaman adını, bir olanda bilirik. Bir olanda bu pi bölək 4-dür. Kökətdə 3 olanda da bilirik, amma 2-də 1 olanda bilmirik. Ona görə adını arkotangensi 2-də 1 qoyduq. Beləliklə, 0pi intervalı 2 intervala bölündü. Bir sağdakı yaşın interval. Görürsünüz? Bir də soldakı qırmızı interval. Baxın, qırmızı interval. Görürsünüzmü? Əla. Bu qırmızı və yaşın intervallardan biri hansı bərabərsinin həllidir, biri hansının vəsiz deyəcəksiniz. Onu siz deyəcəksiniz. Mən yazıram. Kotangens x böyükdür A. Ramiz? Qırmızı olur, dağın olur. Mən yaşınla yazdım, birdən rəngə görə cavab verərsən, düşün cavab verir. Hamısını qara yazacağım. Kotangens x böyükdür A. Yəni, baxın, görün, hansı x-lər üçün kotangens x A-dan böyük olacaq? Buramam. Buradan istənilən bir x-i götürün. Həqiqətən də kotangens x. Cavab, qırmızı interval. Böyükdür olanda soldakı. Bəs tangens də necə idi? Tangens x böyükdür A-da sağdakı idi. Tangens x niyə ilə oldu? Çünki o artan funksiyaydı. Bu necədir? Azalan. Onda bu nə olacaq? Sıfırdan? Arc kotangensi A-ya qədər. Uclarına pika. Pikaları yazmadım. Sonsuz sayda interval. Bu bir. İki. Kotangens x kiçikdir A. Baxın, siz yaşıl hissədən istənilən nöqtəni götürün. İstənilən x-i götürün. Baxın. Kotangens x A-dan kiçikdir. Deməli, cavab, baxın, 2 interval olur həmşə. Arc kotangens A-dan, burada da 2 sıvarı ehtiyatlı olmaq lazımdır, pi-yə qədər. Üstlərinə də gəlirik, pi-ka, üstlərinə gəlirik, pi-ka. Beləliklə, kotangens x böyükdür, kiçikdir A budur. Tangens x böyükdür, kiçikdir A budur. Arxada isə, baxın burada, oy, oy, oy. Burada sinus x böyükdür, kiçikdir A, kosinus x böyükdür, kiçikdir A var. İndi mən yaz tahtasını çevirəcəm o bir tərəfə. Siz bunları əzbərlədinizsə, biz baxdıq. Əgər siz bunları dərk edərək, özünüz yaratdınızsa, evdə bir dəfə çəkməlisiniz. Vay çevrənin üzərində özün yaratmalısan, bax, o zaman sən hazır olacaqsan. İndi mən vay çevrəni çəkirəm, siz suallara cavab verirsiniz və bununla dərsimiz yekunlaşır. Başladıq. Deməli,
sinüs x böyüktür a. Çömel için mən hatırladıram ki, sinüs cismin ordinatıdır. Ona göre ordinat oxu üzerinde bura a yerleştirirəm. Belə. Sinüs x a'dan böyük olması lazımdır. Cismin ordinatı a'dan böyük olmalıdır. Buyurun. Dayan, dayan. Ramiz buyur. Ramiz, mən istədiyim şəxslər. Arksinus A'da göre 2 olur. Arksinus A'da başlayırıq. Harda kurtarırıq? Şey, orada pi çıxacıyor arksinus. Pi çıxaq arksinus A'da. Arksinus A'da başladı. Harda kurtardıq? Bax, bu cür xəyalında canlandırıb yaratmalısın. İndi, Nihat, sinüs x kiçikdir. Xatırladıram ki, cisim ordinat A'dan kiçik olması için o kırmızı göğsün üzerinde yerleşmelidir. Buyur. Burada buracan, burada da buracan. Köməkliyinəm, indi özün yarat. Tələsmə, heç tələsmə, özün yaradacaqsan. Amma bunu evdə də ayın şayın vaxtında oturub eləyəcəksən. İndi yorğunsan bilirəm, baxın. Sinüs x-in A'dan kiçik olmağı bizi maraqlandırır. Cisim burada olmalıdır, bax burada. O startdır, startdan hesablanır. Bura startdır. Buracan haradır bu uzaq? Köməkliyinəm, tez elə. Arksinus? A. Bəs bu istiqamətdə gəlirəm, indi haracan gəldim? Buracan mənfi pi, dayanma üzərinə bir mənfi bucaqda gəlir. Nə oldu indi? Sol ucu nə oldu? Bax, sıfırdan sağda. Burada harada dayandıq? Arksinus A'da. Bəs bu tərəfdə gəlib harada dayandıq? Mənfi pi çıxılsın arksinus A'dan. Deməli, mənfi pi çıxılsın arksinus A'dan. Ara qədər? Arksinus A'ya qədər. Bir daha. Cosinus x böyükdür, cismin apsisidir. Ona göre burada a qeyd edirəm. Cosinus x böyükdür a. Elbette indi bura karışdı. Buranın məsəlini təmizləyim, sənə kömək olsun. Yo, xahiş edirəm, bağlı bağ. Ora bax, yo. Olmadı. Mən bəs elə, bəs. Görürsən, bax, belə əzbərsizlə öyrənim. Yo, çox xahiş edirəm. Yo, əlbət, ay sağ ol, ay sağ ol. O cür olması lazım. A. Cosinus x a'dan böyükdür. Cisim bura düşməlidir. Özün yarat ki, start da buradır, start. Bak, bura startdır. Start 0 radian deməkdir. Burada dönmə bucağı 0 radiandır. O buradan gəlməlidir və buradan da buradan gəlməlidir. İndi buyur yarat fidan. Buradan gəlib stop eləməlidir, buradan gəlib stop eləməlidir. Bu bucaqlar qədər dönməlidir ki, cosinus x a'dan böyük olsun. Yuxarıda sinüs a qədər. Nə qədər? Cosinus a, cosinus. Bir dədir, qəşəkdir. Yuxarıda A sıfırdan arc cosinus a'ya qədər, arc cosinus a'ya əla. Bəs bu istiqamətdə? Çünki bu istiqamətdə mənfi. Deməli, indi beləliklə, cosinus x böyükdür a bərabərsiliyinin həlli. Nə oldu? Buyur. Hansı intervalın sol ucansıdır, sağ ucansıdır? Mənfi arc cosinus a'dan, üstə gələk 2 pikadan. Hara qədər? Cosinus a, üstə gələk 2 pikaya. Bir də. Cosinus x böyükdür a. Nə oldu? K'dan, nöqtə virgül. Super. Nəhayət, cosinus x kiçikdir a. İndi Orxan deyəcək, o zaman cisim bura düşməlidir. A'dan kiçik olması üçün. Aha, buradan başlayacaq dönmə bucağı, gəlib burada stop eləməlidir. Bucaq burada başlamalıdır, bax burada, bax bu bucaqda başlayıb. Arkosinus a'da başlamalıdır. Arkosinus a'dan. Axıracan gəlsəydi 2 pi'di, 2 pi'dən bu qədər əlsik. 2 pi çıxar. Ay sağ olun, belə. Deyəcəklərim bu qədər. Mən hər şeyi dedim. Qaldı bir ters trigonometrik funksiyalarla bağlı bərabərsizlər. Darıxmayın, bu qədər yük kifayətdir. Siz evdə nə edirsiniz? Mənim yazdığım o kitabdan, bu kitabdan, bir dəqiqə verin mənə, zəhmət olmasa. Baxın, bu kitabdan trigonometrik bərabərsizlikləri oxuyursunuz. Mən hamısını dedim. Kvadratikləri də hətta dedim. Və evdə, bankda trigonometrik tənliklər və bərabərsizliklər bölməsində tənlikləri qutarmışıq, bərabərsizləri eləyəcəksiniz. Tərslərin növbəti dəfə. Sağ olun, diqqətinizə görə təşəkkür edirəm.